Hoş gördük değerli dostlar. Bugün de forumumuzun 13. günüdür. Bugünkü konuğumuz Psixologiya Tədqiqat, Elmi Tədqiqat İnstitutunda Psixoloji Xidmət və Rehabilitasiya Mərkəzinin direktoru, eyni zamanda Könüllü Fəaliyyət Qrupunun rəhbəri psixoloq Nərmin Quliyevadır. Mövzumuz isə insanların psixoloji sərhədləri. Buyurun Nərmin xanım, hoş gördük sizi. Sözü verirəm sizə. Səsinizi aça bilirsiniz. Bircə dəqiqə gözləyin, zəhmət olmasa. Bircə dəqiqə. Mən sizə səlahiyyət verim, indi aça biləcəksiniz. Buyurun Nərmin xanım, zəhmət olmasa açın səsinizi. Axşamınız xeyir. Axşamınız xeyir. Başlamamışdan əvvəl bir şey istəyəcəkdim ki, əgər mümkünsə iştirakçılar kameraları açardılar. Çünki bilirsiniz, psixologiya elə bir sahədir ki, psixoloji mövzular elə mövzulardır ki, biz birbaşa ünsiyyətdə olanda daha öyrəndiyimizi ya da paylaşımlarımızı daha effektiv mənimsəyə bilərik. Çünki bu qarşılıqlı münasibət şəklində formalaşan bir sistemdir. Və bugünlərdə danışacağıq, sizin də yəqin xəm qeyd elədiyiniz kimi, insanların psixoloji sərhədlərindən. Niyə biz bu... Daha doğrusu, mən bu mövzunu seçmək istədim. Çünki son dönəmlərdə müraciətlərlə bağlı, xüsusən də münasibətlərdə problem yaşayan insanlarda, daha sonra iş münasibətlərində olsun, şəxsi münasibətlər olsun, valideyn-övlad münasibətləri olsun, bu sferalarda problem yaşayan insanlarda şəxsi sərhədlərin pozulması nəticəsində narahatlıqların ortaya çıxdığını aşkarlayırıq. Və hətta dəyərləndirmə prosesi olsun, konsultasiya prosesi olsun, biz adətən nəyə yönəlirdik? Səbəb olan faktorları araşdırıb tapmağa. Amma prosesin dərinliyinə gedəndə görürük ki, səbəb olan faktor yalnızca tənhalıq hissi, günahkarlıq və yaxud da tək qalma qorxusu, ölüm qorxusu bununla bağlı olan məqamlar deyil. Daha çox psixoloji sərhədlərin bilinməməsi, özünü dərkin aşağı olması, insanlarla münasibətdə o sərhədlərin müəyyənləşməməsi ilə bağlı olan məqamdır. Və buna görə də düşündüm ki, biz biraz psixoloji sərhədlərdən danışsaq, bütün sferalarda bunu aydınlaşdırsaq, daha faydalı nəticə əldə eləmiş olaraq. Ümumiyyətlə, niyə sərhədlərə ehtiyac duyuruq? Yəni, belə bir şey təsəvvür eləyək ki, məsələn, çox sıxlıq olan bir yerdəyik, tutalım avtobusdayıq və yanımızda kimsə oturur və bizə çox yaxın məsafədədir. Hətta ayağı bizim ayağımıza dəyir. Bu halda biz narahatçılıq hiss eləmirik. Çünki avtobusdur, sıxlıqdır və dolayısıyla anlayırıq ki, bu normal bir şeydir. Bu sıxlıqda toxunma, təmas ola bilər. Amma boş bir avtobusdur və bütün yerlər boş olduğu halda bir nəfər gəlir bizim yanımızda əyləşir, çox yaxın məsafədə əyləşir. Bu bizdə narahatlıq yaradır. Çünki niyə artıq şəxsi zonamıza təsir eləmiş oldu? Biz istəmədən bizim sərhədlərimizi pozmağa çalışdı. Ona görə də bu bizdə narahatçılıq hissi yaradır. Eyniyyə də həyat sferamızda da, məsələn, depressiya yaşayırıq, panik yaşayırıq, təşviş pozuntularından hər hansısa biri bizdə müşahidə olunur. Bunlar niyə yaranır? Çünki ətraf mühit bizdə şəxsi zonamıza daxil olur, psixoloji sərhədlərimizi pozmağa başlayır. Ümumiyyətlə, psixoloji sərhədlər ilk olaraq formalaşır uşaq ana bətninə düşdüyü andan etibarən bir yaş, bir yaş yarım müddətində, yəni psixoseksual inkişaf mərhələlərində oral dönəmi götürə bilərik ki, həmin mərhələdə bizdə psixoloji sərhədlər formalaşmağa başlayır. Bu, biraz yaxın təmasda olur. Çünki ana ilə yaxud uşağa baxan kimdirsə, həmin o baxan insandan emosional kontakt tələbat ödənməyə başlayır. Hansı ki, süd vermə olsun, qayğısına qalmaq olsun, sevgi göstərmək olsun, bu dönəmdə ifrat dərəcədə ondan yaxın oluruq və uşağın şəxsi zonasına daxil olmuş oluruq. Amma yaş yarım dönəmdən sonra artıq bizdə başlayır şəxsi sərhədlər formalaşmağa, hansı ki olar olmazlar formalaşmağa. Xüsusən də bu superego formalaşan dönəmdə, yəni psixoseksual inkişaf mərhələnin 3-cü dövründə, 3-6 yaş falik mərhələdə, 3-6 yaş dövründə bu formalaşmağa başlayır. Hansı ki biz artıq cinsiyyətimizi dərk eləyirik, artıq bilirik ki mən qızam, mən oğlanam, cinsi fərqlərimizi anlamağa başlayırıq, cinsiyyətliklə bağlı suallarımız yaranır və şəxsi sərhədlərimiz superego formalaşdığına görə bizim olar olmazlarımız, milli mental dəyərlərimiz, vicdan duyğumuz formalaşmağa başlayır.
Əgər bu dönemde biz sərhədlərimizin fərqinə varmarıqsa, məsələn, valideynlərimiz bizi başa salmazlarsa ki, sənin şəxsi zonan var, ona heç kim toxuna bilməz və yaxud da səndən ünsiyyət prosesində, səndən tutalım, görüşür, görüşəndə səndən icazə almadan üzünü öpürsə ya da çox yaxın məsafədə durursa, bu artıq sənin şəxsi sərhədlərinin pozulmağı deməkdir. Çox hallarda isə düşünürük ki, uşaqdır, hələ onu bilməsi çox erkəndir, nə ehtiyac var, onsuz da hamıyla görüşə bilər və bu gətirir nəyə çıxardır? Cinsi istismarların artmağına gətirir. Artıq ətrafdan uşağa yaxın təmas olanda uşaq ayırd eləmir ki, bundan olar ya olmaz. O olar olmazları bilməməkdə ağır psixoloji travmaların yaranmağı səbəb olur. Yəni, insanlarda psixoloji sərhədlərin formalaşmasına həm ailə mühiti təsir göstərir, həm ətraf mühitlə olan münasibətlər təsir göstərir, həm də özünü dərk prosesi təsir göstərmiş olur. Ümumiyyətlə, fizioloji baxımından müdrik orqanizmimiz sərhədlərə ehtiyacı olduğunu düşünür və özümüzü bir qəfəs kimi düşünsək, hər bir insanın müəyyən sərhədləri var. Onu digər hüceyrələrdən fərqləndirən bir sərhədləri var. Necə ki, qəfəsin ətrafında sərhədlər var və o sərhədlərə içəridə olanın icazəsi olmadan heç kim daxil olmur. Biz yalnız qəfəsin qapısını açaraq içəri daxil ola bilərik. Eyni bir şəkildə də insanda da eyni bir vəziyyət var ki, onun daxili aləminə daxil olmağımız üçün onun icazəsinə, şəxsinə daxil olmağa bir ehtiyac olmalıdır. Və faydalı maddələr hüceyrənin daxilində saxlanılır, çünki bu lazımi balansı təmin edir. Bu nə ilə bağlıdır? Məsələn, bizim orqanizmimiz ümumilikdə bir homeostaz prinsipi ilə işləyir. Homeostaz prinsipi nə deməkdir? Yəni, emosiyalarımız, düşüncəmiz, hisslərimiz, davranışlarımız, qarmonlarımız hamısı hemahenk formada çalışır. Bunların hər hansısa birində, hansısa bir problem yaranırsa, məsələn, qarmonal disbalans oldusa, qarmonal disbalans mütləq bizim əhvalımıza təsir göstərəcək. Çox hallarda nə deyirik? Təşviş pozuntusuna müraciət edən insanlarda soruşuruq ki, endokrin problem var mı? Məsələn, zob var mı? Tiroid vəzdə bir problem var mı? Və yaxud da davamlı emosional ambivalentlik yaşayan tez-tez emosional dəyişikliklər keçirdən insanlarda soruşuruq ki, hipofizdə hər hansısa bir zədə olmayıbdır ya da amigdalada, yəni hisslərin tənzimləndiyi yerdə hansısa bir problemlər yoxdur, nə vaxtsa ki, hələ beyin travması alınmayıbdır ya hipofizin fəaliyyətində hər hansısa bir pozuntu yoxdur ya duyğu qavrama bölməsində hansısa bir problem yoxdur. Bunu biz aydınlaşdırmağımıza səbəb ondan ibarətdir ki, o homeostaz prinsipi ki var, o homeostaz prinsipi pozulubmu yoxsa hemahenk şəkildə mi çalışır, bunu aydınlaşdıraq. Çünki o pozulubsa, deməli biz o məqamda problemi korreksiya eləməliyik və yaxud da olsun depressiyada. Depressiyada nə yaranır? Serotonin hormonunun miqdarı azaldı. Avtomatik bu bizim əhvalımıza təsir göstərdi. Əhvalımız bizim mənfi düşüncələrimizin yaranmağına səbəb oldu. Mənfi düşüncədə neytrallaşmaq üçün nə elədi? Özünü qorumaq üçün nə elədi? Başladı davranış formalaşdırmağı. Məsələn, mən artıq özümü çox pis hiss edirəm, əhval ruhiyyəm yoxdur, heç kimdən ünsiyyət saxlamaq istəmirəm, yavaş-yavaş insanlarla ünsiyyətdən uzaqlaşıram, uzaqlaşdıqca düşünürəm ki, heç kim məni istəmir və ətraf mühitdən mən təcrid olunmuşam və getdikcə artıq evdən çölə çıxmamağa başlayıram, bütün gün ağlamağa başlayıram, qidadan kəsilməyə başlayıram, bütün günü yatmağa başlayıram. Dolayısıyla nə oldu? Mən həm öz şəxsi sərhədlərimi pozmuş oldum, həm də homeostaz prinsipini pozmuş oldum. Həmçinin qəfəsin kənarında bakteriyalar, çürüntü məhsulları və hazırda ehtiyacı olmayan şeyləri saxlayır. Bu nədir? Artıq ətraf mühitlə olan ünsiyyətdə yaşadığımız problemlərdir. Biz bəzən insanlara yox deməkdə çətinlik çəkirik, qərarsızlıq yaşayırıq. Həmişə başqalarını məmnun eləmə cəhdi olur bizdə. Özümü başqaları üçün fəda edeyim. Ebi yoxdur, mən bugün əhvalım olmasa belə başqalarının problemlərini dinləyim. Çünki altta yatan qorxum nədir? Birdən bir gün tək qalaram. Birdən ətrafımda heç kim olmaz. Və o tək qalmaq qorxusu instinktiv olaraq mənim o hansı ki, məsələn, bunu məcazi mənada desək ki, bakteriyalar var, çürüntü məhsulları var və mənim ehtiyacım olmayan şeylər var, onları qəfəsdən kənarda saxlamağıma mani olur. Dolayısıyla psixoloji sərhədlərimdən uzaqlaşdırmağıma mani olur. Niyə mani olur? Çünki mən özümü tənzimləyə bilmirəm. Mən həyatımı daim başqalarının üzərində qururam, onların istəkləri üzərində qururam. Mənim istəklərim nələrdir?
tələbatlarım nələrdir, həyatdan gözləntilərim nələrdir, bunları bilmirəm. Çünki uşaqlıq dövründən etibarən belə bir şey formalaşır mənim beynimdə ki, mən davamlı valideynlərimi məmnun eləməliyəm, bacı qardaşımı, nənə babamı məmnun eləməliyəm. Çünki insanların məndən bir gözləntiləri var. Adətən bu nə vaxt formalaşır? Bilirsiniz, ailədə uşaqların ardıcıllığında onların xarakter xüsusiyyətləri var. Məsələn, evin böyük uşağı hər şeyi gözlənən uşaqdır. Hər şeyin ən yaxşısı gözlənilir ondan, ən yaxşı şeylər ondan tələb olunur və valideynlərin yarım qalan hansı hissləri varsa, bunlar uşağın üzərində tamamlanmağa çalışır. Yəni, dolayısıyla açıq qalmış geştaklar uşağın üzərindən tamamlanmağa başlayır. Məsələn, ana fortepiano təhsili almaq istəyib, amma ala bilməyib, uşağı yönləndirir ki, mən istəyirəm sən fortepianoda ifa eləyəsən, mən istəyirəm həkim olsan. Vaxtıyla mən bunu çox istədim, amma atam icazə vermədi. Mən diplomat olmaq istədim, amma anam icazə vermədi. Və yaxud da mən dünyanı gəzmək istədim, amma buna maddi imkanımız yox idi. Ona görə də bütün kapitalımı sənə yatırıram ki, yəni üstə ötürdüyümüz mesaj ondan ibarətdir ki, mən bunu sənin üçün edirəm. Altda yatan məqam nədən ibarətdir? Mən öz tələbatlarımı sənin üzərindən ödəməyə çalışıram. Dolayısıyla mən əslində səndən istifadə edirəm. Sadəcə olaraq istifadə elədiyimi açıq formada göstərə bilmirəm. Bu nəyi yaradır? Bu artıq uşaqda ifrat dərəcədə məsuliyyət hissini yaradır. Yəni, tutalım, mənə yüklənibsə bu, mən artıq nərin olaraq həyatımı davam elətdirmirəm. Atıram, məsələn, Tural olaraq həyatımı davam elətdirirəm, Nərgiz olaraq həyatımı davam elətdirirəm. Nərminin həyatı qalır ikinci planda. Onu həmişə göz ardı eləməyə çalışıram. Çünki məndən heç vaxtı soruşulmur ki, mənim istəklərim nələrdir, mənim həyatdan gözləntilərim nələrdir. Bəlkə heç mən təhsil almaq istəmirəm, bəlkə mən çoxlu kitab oxumaq istəyirəm, bəlkə mən heç şəhərdə yaşamayıb kənddə yaşamaq istəyirəm. Amma bu tələbatlarım soruşulmadığına görə mən artıq başqalarını məmnun etmə cəhdi üzərində dayanıram. Və bu olduqda da nə olur? Artıq mənim şəxsi sərhədlərim pozulmuş olur. Valideynlərimlə münasibətlərim pozulmuş olur. Bu nə vaxt yaranır? Məsələn, bayaqlar dediyi ki, yaş yarım müddətə qədər o ifrat dərəcədə yaxın münasibət olur, psixoloji sərhədlər olmur. Artıq yaş yarım dönəmindən sonra bizim psixoloji sərhədlərimiz formalaşmağa başlayır. Birinci doğum anadan olandan sonra olduğu kimi, ikinci doğum, psixoloji doğum 15 yaşında olur. Yeniyetməliyin orta dövründə da olur. Analar nə deyirlər 15 yaşında olan uşaqların valideynləri müraciət edəndə? Mənim uşağım artıq əvvəlki uşaq deyil. O çox mərhəmətli idi, o çox sevgi dolu idi, o məni hamıdan çox istəyirdi, mənim qayğıma qalırdı. Amma indi heç məndən maraqlanmır. Məndən tez-tez küsür, danışmır, problemi məndən bölüşmür. Niyə? Çünki artıq fizioloji olaraq doğumda göbəkcəsi kəsildi və ana ilə uşağın ayrılığı baş verdi. Amma 15 yaşında psixoloji olaraq ana ilə uşaq ayrılığı baş verir. Və ana yavaş-yavaş psixoloji olaraq onun uşağın ondan ayrıldığını hiss edir. Adətən analar belə də nə deyirlər? Deyirlər ki, bax, bu hissəmdə boğulma hiss edirəm. Elə bilirəm ki, boğazımda nəsə qalıbdı və mən udquna bilmirəm. Bunu niyə deyir? Çünki o psixoloji ayrılmanı bu nahiyyədə hiss edir. Buna səbəb nədir? Bizim ifadə eləyə bilmədiyimiz duyğular, emosiyalar, hisslər, bunların hamısı bu nahiyyədə toplanır. Əgər bu hiss də, məsələn, pasientdən soruşursan, deyir ki, sinədə göynəmə olur məndə, ağrı olur, sancılar olur, narahatlıqlarım olur, burada düyünlənmə hiss olur, hətta buna isterik düyün də deyirlər. Bunun səbəbi nədir? Mən sözlərimi ifadə eləyə bilmirəm, mən artıq uşağıma çata bilmirəm və bu çata bilməmə hissi məni qorxudur. Ki, mən tək qalacağım, artıq uşağımdan şuraltı olaraq bu baş verir ki, əvvəlki kimi istifadə eləyə bilməyəcəm, o mənim yarım qalan arzularımı birdən tamamlaya bilməz. Bu məqamda uşaqlar iki qrupa bölünür ki, birinci qrup uşaqlar psixoloji sərhədləri olmayan və dependent, yəni asılı şəxsiyyət tipi, eyni zamanda avoidant, çəkingən şəxsiyyət tipi olan insanlardırlar ki, onlar həmişə başqalarını məmnun etmə cəhdi içərisində olurlar, başqalarının fikirlərini alırlar bütün davranış və hərəkətlərində, eyni zamanda öz şəxsi fikirləri formalaşmamış insanlar olur. Dolayısıyla şəxsi sərhədləri olmayan insanlar olur və həmişə fikirləri tapdalanan, geri planda buraxılan, özgüvən əksikliyi yaşayan, özünü qiymətləndirməsi aşağı olan insanlar olurlar. Cəmiyyətdə özlərini tapa bilmir.
insanlar olurlar. Hətta onlara həmişə belə bir ifadə səsləndirirlər ki, mən bu dünyanın insanı deyiləm, mən bu dünyaya aid deyiləm, mən bu dünyada yaşaya bilmirəm. Ədalətsizlik var, hamı hamını aldatmağa çalışır, bura mənə aid olan bir yer deyil. Bu formadan narahat, bu şəkildə ifadələr dilləndirirlər. Bu artıq bizə o mesajı verir ki, bu insanın şəxsi sərhədləri yoxdur, ümumiyyətlə sərhədləri yoxdur. O sərhədi formalaşdıra bilmir özündə. Növbəti bir məqama gəldikdə isə, ümumiyyətlə, bayaqdan dediyimiz o hüceyrə, membran, bunlar nə deməkdir? Bu deməkdir ki, sərhədsiz həyat yoxdur. Hüceyrə membranının xarici dünya ilə əlaqəsini təmin edən kiçik məsamələr var, onlar mühafizə olunan qapılardır. Və bununla da qəfəs başqa qonağın içəri daxil olub-olmamasına qərar verir. Zərrəçinin faydalı olacağını hiss edirsə qapını açır, təhlükəlidirsə qapını bağlı saxlayır. Hüceyrə səviyyəsində orqanizmimiz intuitiv olaraq bizim üçün nəyin zərərli və nəyin yaxşı olduğunu təyin edir və buna əsasən sərhədlər qoyur. Bunu dedikdə nəyi nəzərdə tuturuq? Məsələn, elə insanlar var ki, ətrafında olan insanları seçirlər. Bu insan mənə lazımdır, yoxsa lazım deyil. Mən bu insandan yaxın rəfiqəmə, yaxud da yaxın dost ola bilərəmmi, çevrəmdə onu saxlaya bilərəmmi. Hətta psixoloji sərhədləri çox güclü olan insanlar var ki, eyni zamanda emosional davamlı insanlar var ki, ətrafdakı insanlar həmişə onların, bütün insanlar, onun ətrafında olan insanlar elə düşünürlər ki, ondan çox yaxındılar və həmin insan bütün hər şeyini ona danışır, çox yaxın ünsiyyətdədir. Əslində, həmin insan kimə hansı dərəcədə icazə verirsə, o insan ondan o dərəcədə yaxın olur. Yəni, tutalım ki, mən biri ilə iş barədə danışıram, biri ilə şəxsi həyat barədə danışıram, biri ilə tutalım təhsil barədə danışıram və hər üç insanla danışdığımda elə bilir ki, mənlə bağlı hər şeylə bağlımaqlıdır. Əslində, amma mən birini sadəcə təhsil olaraq ilə buraxmış oluram, digərini ailə baxımından, digərini münasibət baxımından, digərini iş baxımından yaxın buraxmış oluram. Amma o münasibəti elə bir formada tənzim verirəm və sərhədlərimi elə bir şəkildə müəyyənləşdirirəm ki, qarşı tərəfi incitmədən və mənim şəxsi sərhədlərimə təsir etmədən müəyyən bir subordinasiyada, yəni distans məsafədə saxlayaraq o əlaqəni qurmuş oluram. Və bu təbii ki, mənim üçün xeyirli əlaqə olur. Amma elə insanlar var ki, ətrafındakı kim yaxşıdır, kim pisdir, bunu heç cür ayırd eləyə bilmir. Adətən onlar necə ifadə səsləndirirlər? Deyirlər ki, hamını özüm kimi bilirəm. Və dilimizdə çox tez-tez istifadə olunan bir insan var. Çox saf biridir. Əslində amma anlamırıq, yəni bu sözün mahiyyətinə varmırıq ki, saf biri nə deməkdir, yəni nə qədər saf ola bilər, hansı yerə qədər saf ola bilər və yaxud da saf deyəndə ümumiyyətlə nəyi nəzərdə tuturuq. Adətən saf deyəndə nəyi qeyd edirlər? Bu dünyanın insanı deyil, başqaları ilə mübarizə aparmaqda çətinlik çəkir. Dolayısıyla emosional davamsız insanları, rahat idarə edə bildikləri insanları, tez təsir altına sala bildikləri insanı saf, məsum insan kimi dəyərləndirirlər. Amma dərinliyinə getdiyimiz zaman saflıq, məsumluq tamamilə başqa bir anlayışdır. Yəni bu günahsızlıq, heç bir səhv etməmək, çox ideal olmaq, mükəmməl olmaq demək deyil. İdeal insan yoxdur, mükəmməl insan yoxdur. Bu mümkün olan bir şey deyil. Əgər bir şey çox ideal formada gedirsə, deməli ki, orada hər hansısa bir problem var. Deməli ki, orada bir kənara çıxma var, patologiya var. Çünki heç nə mükəmməl formada davam eləyə bilməz. Və bu prinsiplər psixologiyada da eyni ilə keçərlidir. Bəzi situasiyalar və insanlar həyatımızı yaxşılaşdırır, bəziləri isə bizim üçün zərərli və təhlükəlidir. Psixoloji cəhətdən sağlam biri olmaq üçün zərərli və faydalı olanları ayırmalıyıq. Orqanizmimiz təbii şəkildə sərhədləri müəyyənləşdirdiyi üçün özümüzlə ətrafımızdakı dünya arasında psixoloji sərhədlər yaratmağı da öyrənmək məcburuq. Heç bir sərhədi olmayan insanlar gündəlik həyatlarında, ailə və dostları, iş yoldaşları və s. münasibətlərində mühüm problemlər yaşayırlar. Hətta bununla bağlı Jung'un... Buyurun, İlkan xanım. Nəmin xanım, siz slaydları çevirirsiniz, yoxsa ki çevirirsiniz? Aha, sizdə gitmir, çevrilmir. Xeyr, onu bildirmək istədim. Elə bildim, hələ dəyişmişsiniz. Yox, yox, tamam, düzəldirəm. Bir dəqiqə. Görünür mü indi? İlk slayt görünür. İlk. Bəli, indi çevrildi. Aldım, tamam.
Bunu dedikdə nəyi nəzərdə tuturuq? Yəni, heç bir sərhəddə olmayan insanlar gündəlik həyatlarında ailə dostları, iş yoldaşları və s. münasibətlərində mühüm problem yaşayırlar. Yəni, Jungun kollektiv təhtəşür, analitik psixoterapiyası var idi. Analitik psixoterapiyada kollektiv təhtəşür var idi ki, onun içərisində də bir çox arxetiplər var idi və həmin arxetiplərdən biri persona idi. Persona nə idi? Mən idi, məni tanımaq idi, insanın özünü aktuallaşdırması, özünü inkişaf etdirməsi ilə bağlı olan məqamıydı. Və orada belə bir termin var idi, persona şişməsi. Bizdə nə vaxt persona şişməsi başlayırdı? Artıq real mənliyimizlə insanlar, yəni arasında olan tutalım şəxsi peşə mənliyimizi qarışdırdığımız zaman, tutalım ki, bir insan müəssisə rəhbəridir, müəssisədə məcburdur müəyyən qaydalar əsasında danışsın, əmr eləsin, işin icrası üçün bir qədər sərt olsun. Müəyyən müddət keçdikdən sonra artıq bir insan evdə də eyni bir şəkildə davranmağa başlayır. Yoldaşına nəyinsə əmr eləyir, uşaqlarına nəyinsə əmr eləyir və istədiyi formada nəyinsə davam etdirilməsini istəyir. Eyni bir halda şəxsi münasibətlərində də, dostlarla olan münasibətlərində də əmr tonu ilə danışır, heç bir empatiya bacarığından istifadə eləmir və bir müddətdən sonra artıq onun peşə şəxsiyyəti, şəxsi şəxsiyyətini üstələmiş olur və buna persona şişməsi deyirlər. Yəni, xarakterində, şəxsiyyətində deqradasiya, parçalanma baş verir. Artıq özünü heç bir şəkildə reallaşdıra bilmir, istəkləri nədir onu bilmir, həyatda yaşamaqla bağlı mənası itir, ambisiyaları itir və bu onda nəyin yaranmağına səbəb olur? Burnout sindromunun yaranmağına, yəni emosional yanma sindromunun yaranmağına səbəb olur. Hər şey ona monoton gəlir, heç nə maraqlı deyil, əvvəl zövq aldıqlarından artıq zövq ala bilmir, işə getmək istəmir, əmək qabiliyyəti zəifləmiş olur, interpersonal münasibətləri zəifləmiş olur, ünsiyyət problemləri yaşayır. Bu da nədən qaynaqlandı? Yenə də psixoloji sərhədləri pozmaqdan qaynaqlandı. Çünki eyni bir şey Adler'də də var idi ki, apersepsiya sxemi deyirlər Adler'də. Yəni, açıq formada desək, bizim beynimizdə müəyyən papqalar var. İş papqası, ev papqası, dərs papqası, təlim papqası və biz fərqli-fərqli situasiyalarda olanda o papqaları açıb onlardan istifadə edirik. Əgər papqalar arasında idarə etməni itirərsək, o qarmoniyanı itirərsək, bizim psixoloji sərhədlərimiz pozulmuş olur. Bu da bizdə təşviş pozuntularının yaranmağına səbəb olur. Adam deyir ki, mən kimisə itirməkdən qorxuram. Axşam olan kimi təşviş gəlir, özümü çox pis hiss edirəm, ürəyim bulanır, elə bilirəm bu saat kiminsə başına nəsə hadisə gələcək. Telefon zəng çalan kimi deyirəm, yəqin kiməsə nəsə oldu və onun xəbərini mənə verirlər. Niyə? Çünki mənim bastırılmış hisslərim var. Bayaqlar dediyimiz kimi homeostaz prinsipi bozuldu. Bu mənim qarmonlarıma da təsir elədi, düşüncəmə, davranışıma da təsir elədi və məndə təşviş pozuntusu yarandı. Burada işləyəndə əvvəllər nəyin üstündə işləyirdik? Məsələn, kognitiv behavioral terapiya ilə götürsək, his, düşüncə və davranış sxemi üzərində işləyirdik. ABC modeli üzərində, meta proqramda. Amma əslində nəyin üzərində işləməliyik? Psixoloji sərhədlər üzərində işləməliyik. Orada korreksiya işini aparmalıyıq. Növbəti slayda çevirin. Ümumiyyətlə, bizdə şəxsiyyətin sərhədləri nədən ibarətdir? Bizi ətrafımızdakılardan ayıran yeganə şey bizim şəxsi sərhəd, şəxsiyyətimizin sərhədləridir. Bu incə xətt özümüzü fərd olaraq anlama və dərk etmə prosesimizlə əlaqəli çəkilir. Görünmür, eşidilmir, sadəcə olaraq hiss olunur. Sərhəd əslində hara bizə aiddir, hara bizə aid deyil anlayışımızdır. Şəxsiyyətimizin sərhədləri körpəlik dövründən etibarən formalaşmağa başlayır. Uşaq ilk olaraq özünü anadan ayrı hiss etmir, amma getdikcə daha müstəqil varlıq olduğunun fərqinə varır. Bunu ilk olaraq harda görürük? Uşaq bağçaya getməyə başlayanda görürük. Artıq bağçaya tam adaptasiya olandan sonra belə bir fikir yaranır ki, uşağım artıq məni unudur. Əvvəlki kimi darıxmır. Və mən başlayıram artıq valideyn olaraq uşağıma kapriz eləməyə. Hə, sən ana üçün darıxmadın. Hə, görsən, sən ananı çox istəmirsən. Bir növ uşağı psixoloji şiddət göstəririk. Bullying tətbiq edirik. Amma normalda biz bunu bullying olaraq dəyərləndirmirik. Deyirik ki, ana sevgisidir, ata sevgisidir.
tepkisidir. Biz ona şəfqət göstəririk, biz də ondan diqqət gözləyirik. Əslində isə mənim şəxsi tələbatlarımdır və bunları uşağın üzərindən ödəməyə çalışıram. Bir müddətdən sonra uşaqda nə başlayır? Ana və yaxud da ataya qarşı emosional bağlılıq yaranmağa başlayır. Bu artıq simbioz münasibətə çevrilir. Biraz da irəliləyəndən sonra toksik münasibətlərin yaranmağına gətirib çıxardır ki, bu istər partnyor münasibətlərinə təsir edir, istər də valideyn-övlad münasibətlərinə təsir edir. Yəni o uşaqlıq dövründən mənə aşılanan ki, hə sən artıq ananı çox istəmirsən, atanı çox istəmirsən, bizi unutdun. Dolayısıyla mən uşaqda məni itirmə qorxusunu yaratmış oluram. Yenə də bu generalizə təşvişin yaranmağına səbəb olur. Eyni zamanda şəxsiyyətlə bağlı sərhədlərimizi müəyyənləşdirmək üçün bayaq dediyim kimi özünü dərk prosesini aktuallaşdırmalıyıq. Özünü dərk dedikdə nəyi nəzərdə tuturuq? Məsələn, heç vaxt heç birimiz qanımızın damarda axım sürətinə fikir vermirik. Heç fərqində də deyilik ki, ümumiyyətlə axırmı, axmırmı, sürətdə axır, yavaş axır, hiss eləməyə çalışmırıq. Amma hazırda diqqətimizi ona yönləndirsək ki, damarda mənim qanım necə axır, yavaş-yavaş hiss eləyəcəyik ki, qolumuz isinməyə başlayır, ayaqlarımız isinməyə başlayır. Çünki qəribə bir vahimə basmağa başlayır bizim. Niyə? Mən həmişə özümlə üzləşməkdən qorxuram. Özümlə üzləşdiyim zaman əksikliklərimin daha çox fərqinə vara bilərəm, natamamlıqlarımı görə bilərəm. Amma natamamlıqlarımı görmək məndə qorxu yaradır. Cəmal bəy, nəsə soruşmaq istəyirsən, buyurun. Nərmin xanım, olar mı təlimin sonunda suallara cavab verək? Hələ ki, tamam. Yaxşı. Bu diqqəti özümüzə yönəltmək bizdə qorxu, narahatçılıq yaratdığına görə özümüzdən qaçmağa başlayırıq. Məsələn, bunu bayaq canlı yayımda da danışdıq ki, meditasiya ilə məşğul olan insanlarda ilkin etapda narahatlıqlar yaranır. Deyir ki, mən diqqətimi verə bilmirəm meditasiyaya və yaxud da yoga ilə məşğul olan insanlarda bir nöqtəyə kökləyə bilmirəm. Adətən meditasiyada ya da yoga ilə məşğul olanda nə deyirik? Diqqətinizi günəş kələfinə yönləndirin. Günəş kələfi bilirsiniz, qarın diafraqma nahiyəsində olan bir hissədir və bütün enerjinin toplandığı hissədir. Enerji əsas olaraq orada yığılır. Deyir ki, mən diqqətimi ora yönləndirə bilmirəm. Niyə? Çünki mənim beynim məni özümlə üzləşməyə icazə vermir. Və icazə vermədiyinə görə, oradan qaçmağa çalışdığına görə fərqli-fərqli fikirləri gətirir beynimə. Məsələn, sabahları görəsən, sən işdə yaxşı ola biləcəksən, falan işi yerinə yetirə biləcəksən, uşağın falan problemi var idi, atanın falan problemi var idi, anada bu narahatçılıq var idi. Başqa-başqa şeyləri beynimə gətirməklə məni müdafiə eləməyə çalışır özümlə üzləşməkdə. Amma bu neqativ müdafiə mexanizmidir ki, mənə neqativ formada təsir edir. Davamlı şəkildə meditasiya və yoga ilə məşğul olan insanlar ilk 6 gündən sonra artıq diqqətini toplamaqda heç bir çətinlik çəkmir, çox rahat formada toplaya bilir. Niyə? Çünki artıq özünə yavaş-yavaş adaptasiya olmağa başlayır. Bu biz nəyə bənzir? Necə ki biz bir evdən başqa evə köçəndə müəyyən qədər adaptasiya çətinliyi yaşayırıq. Yerinə, otaqların sayına, oradakı əşyalara, evin rəng tonuna, dizaynına. Eyni bir şəkildə də bir də təsəvvür edin ki, orqanizmimiz o vəziyyətdədir. Özündə dəyişiklik yaratmağa çalışır. Dolayısıyla bunun bəlli bir adaptasiya müddəti olmalıdır. Və yaxud da yeniyetməlik dövrünü götürsək, valideyn deyir ki, mənim uşağım niyə birdən-birə dəyişməlidir? Aqressiv olmalıdır, narahat olmalıdır. Çünki o artıq şəxsiyyətinin, şəxsi sərhədlərinin daha çox fərqinə varmağa başlayır. Təsəvvür edin ki, indi yeniyetməni bilirsə 9 yaşından itibarən artıq başlayır. 9 yaşına qədər bu yeniyetmənin bəlli bir orqanizmi var idi ki, hormonları bəlli bir miqdardaydı. Məsələn, 10 üstündən 3 saydaydı hormonları və artıq 9 yaşından itibarən psixoloji yeniyetmənlik başladığına görə həm emosional zəkada dəyişikliyi olur. Əgər sürətli inkişaf gedirsə, fiziyoloji inkişafda dəyişikliyi olur və dolayısıyla psixoloji inkişafda dəyişikliyi olur. Ətrafını yavaş-yavaş dəyişməyə başlayır. Eyni zamanda qarmon dəyişikliyi olur. Təsəvvür edin ki, 9 il bəlli bir qarmon sisteminə öyrəşmiş orqanizm birdən-birə 10 üstündən 3 idisə, 10 üstündən 9-10-a qədər qarmonları ifrat dərəcədə artmış olur. Və buna şip effekti də deyirlər ki, birdən-birə tullanır hormonların sanki ifrazı. Və bu onda nə yaradacaq? Adaptasiya çətinliyini yaradacaq. Çünki orqanizm yeni bir vəziyyətdə adaptasiya olmağı
çalışır. 9 illik konfor zonadan çıxır və yeni bir konfor zonaya, yeni bir narahat zonaya keçmiş olur. Konfor zonası pozuldu. Təbii ki, bu dəyişiklik onun psixikasında müəyyən narahatçılıqlar verəcək. Yəni, o yaş dövründə yeniyetməni idarə edən qarmonlar olur. Əgər o əsəbi olursa, o onun real əsəbiliyi deyil. Və yaxud da qışqırırsa, o onun real qışqırığı deyil. Yeniyetmədən soruşanda nədir deyir ki, mən əsəbləşdim, anamla dalaşdım, atamla ya da bacım, qardaşımla dalaşdım, sonra peşman oldum. Və mən peşmançılıq hissimdən dolayı valideynimi günahlandırıram ki, niyə məni o həddə çatdırırsan ki, mən sonra sənə qarşı özümü peşman hiss eləyirəm və dolayısıyla mənim aqresiyam 2 qat artmış olur. Yəni, niyə məndə bunu yaradırsan, niyə nədir müdafiə mexanizmi olaraq ifadə elədiyiniz sualdır? Niyə bizdə yalancı argumentlərin yaratdığı sualdır? Ona görə psixoloji konsultasiyada həmişə deyirik ki, ümumiyyətlə, niyə sualından istifadə etməməliyik? Necə oldu ki, sualından istifadə edirik? Mən heç vaxt öz bədənimdən soruşmuram ki, mən necə oldu ki, bu situasiyada əsəbi reaksiya verdim? Mən necə oldu ki, bu situasiyada çox sevincli bir reaksiya verdim? Mən soruşuram niyə? Niyə dedikcə, mən artıq özümü müdafiəyə keçirəm. Özüm də bilmədən şəxsi sərhədlərimi pozmuş oluram. Çünki o sərhədlərimi özüm görmürəm, göz ardı edirəm. Görmədikcə özümü tanımamağa başlayıram, tanımadıqca özümdən uzaqlaşıram. Sonra da deyirəm ki, niyə insanlar mənə dəyər vermirlər? Yenə niyə sualını verdim? Mən hamı üçün əlimdən gələni edirəm, amma heç kim mənim layiq olduğum dəyəri mənə vermir. Çünki ilk olaraq mən özüm özümə dəyər vermirəm, mən özümü tanımıram. Nə istəyirəm bunu bilmirəm. Nə olar, nə olmaz bunu bilmirəm. Kim mənə yaxın durmalıdır, kim mənə uzaq durmalıdır bunu bilmirəm. Və qarşı tərəf üçün itirilməyən obraz rolunda oluram. Məsələn, ailə münasibətlərini götürsək, əgər boşanma qərarı varsa, məsələn, kişi qeyd edir ki, mən artıq səndən ayrılmaq istəyirəm, həyatımı səndən davam elətdirmək istəmirəm. Qadın, iki tip qadın var. Bir tip qadın yalvaracaq məndən ayrılma, mən sənsiz yaşaya bilmərəm və əlindən nə gəlirsə ailəni bərpa eləməyə çalışacaq. Bu tip qadın həmişə itirilən qadın olacaq və tez boşanım, canımı ondan qutarım. Bu şəkildə olan biri olacaq. Amma ikinci tip qadın hansı qadındır? Boşanmaq istəyirsən, boşana bilərik. Mən sənsiz də yaşaya bilərəm. Bu, itirilməyəcək qadın olacaq. Və boşanma qərarını kişi versə bilə, yenə də çalışacaq ki, onu geri qaytarsın hər hansısa bir yolla. Artıq ailə tamlığını o qorumağa çalışacaq. Amma bizim cəmiyyətlərdə, xüsusən də şərq cəmiyyətlərində, Orta Asiya ölkələrində daha çox ailənin qoruma funksiyası qadının üzərinə yüklənir. Və yaxud da münasibətlərdə yenə də qızların üzərinə yüklənir bu məsuliyyət. Bunu qarşı tərəf yükləmir, qızlar öz üzərlərinə götürürlər. Bu, biraz nəsildən nəsilə ötürülən bir şeydir. Həmişə çünki münasibətlərdə eyni şəkildə balans olmur. Bir tərəf tutalım 30% sevir, digər tərəf 70% sevir. O 70% sevən onu elə bir formada, yəni 70%-ni də göstərməsə, sadəcə müəyyən bir hissəsini göstərsə, həmişə itirməkdən qorxulan insan olacaq ki, birdən yanımdan gedər. Amma o sərhəddini qoruya bilməsə, o sərhəddini aşsa və bunu ifrat dərəcədə göstərsə, çünki alt yatan düşüncə nədən ibarət olur? Mən ifrat dərəcədə göstərəcəm və o bundan dolayı günahkarlıq hissi keçirdəcək, mənə geri qayıdacaq. Əksinə, o insanı bezdirməyə, yormağa çalışır. Necə ki, uşaqlıq dövründə, uşaqlar müəyyən yaş dövründən sonra çox yaxın ünsiyyət istəmirlər valideynləri ilə, müəyyən qədər bir uzaqlaşmaq istəyirlər, müəyyən qədər bir məsafə istəyirlər və yaxud da bayaqlar dediyim o ilk başda avtobus misalı olsun ki, həmin misalda boş avtobusdur və birdən-birə gəlir kimsə ona yaxın məsafədə oturur, onu narahat eləyir, çünki şəxsi zonasına toxunmuş oldu. Eyni bir şəkildə də münasibətlərdə. Davamlı iç-içə olan münasibətlər, davamlı məsələn iş yeri də eynidir, gedib gəldikləri mühit də eynidir, dost çevrələri də eynidir. Özlərini ayrı-ayrılıqda vaxt ayırmırlar, özlərini ayrı-ayrılıqda dəyərləndirmirlər. O darıxmaq üçün məsələ yaratdıqlarına görə müəyyən müddətdən sonra bezginlik yaradır və artıq bu münasibətdən qaçıb qurtulmaq istəyirlər. Ona görə qeyd edirlər ki, şəxsi sərhədlərlə bağlı ailə münasibətlərində yaxşı olar ki, müəyyən fasilələrlə ailə münasibətləri davam eləsin. Bu demək deyil ki, tamam ayrı-ayrı evlərdə yaşasınlar. Sadəcə olaraq hər kəsin şəxsi sərhədi olmalıdır. Məsələn, biz partnyor münasibətlərdə şəxsi sərhədlərin olmağını nədə görürük? Tutalım, sevgili oldular olan kimi belə bir klişe düşüncələr var ki, şablon düşüncələr var ki, dərhal
sosial şəbəkə parolları bir-birinə verilməlidir. Kim yazdı, kim neynədi, kim zəng vurdu və yaxud da Instagram profilində əgər oğlan izləyicilər ya da qız izləyicilər varsa dərhal onlar çıxarılmalıdır. Bu əslində nədir? Şəxsi sərhəddin pozulmağıdır. Amma bu insan bəlli yaşına qədər ətrafındakı o insanlarla ünsiyyətdə oldu və əgər hansısa bir kənara çıxma olsaydı, onsuz da bu insana qədər o olardı. Əgər olmayıbsa, bundan sonra olma ihtimalı da yoxdur. Bu əslində nəyi göstərir? İki faktor var ki, bir, kim məhdudlaşdırırsa, həmin insanın öz güvən əksikliyindən qaynaqlanır, özünə inanmır deyə bu onda formalaşır və özünü təsdiq olaraq dəyərləndirilir. İkinci bir məqam ondan ibarətdir ki, eşidir ki, mənim filan dostum belə bir şey eləmişdi və elə düşünür ki, sevgili olmaq həqiqətən də budur, qarşı tərəfi məhdudlaşdırmaqdır. Mahiyyətinə varmadan, sən qız nəyisə deyəndə ki, mən filan yerə getmək istəyirəm, deyir ki, yox, gedə bilməzsən. Soruşanda ki, getməməyəmə səbəb nədir? Onun mahiyyətini açıb deyə bilmir. Çünki niyə fərqinə varmır ki, əslində bu nədir? Mən niyə yox deyirəm? Fərqində deyil ki, mən kimisə təqlid edirəm. Çünki insanlar model olaraq öyrənmə üsulunu öyrəşiblər. Təqlid yolu ilə öyrənmə üsulunu öyrəşiblər. Bu bizdə uşaqlıq dövründən bəri gələn bir şeydir. Hətta Banduranın bundan bağlı sosial öyrənmə nəzəriyyəsi var idi ki, model olaraq kimisə götürür və onu təkrarlamağa başlayır. Fərqli yaş dövrlərimizdə modellərimiz fərqli insanlar olurlar. Yəni buna hazırda ideallar da deyirlər ki, flankəs falan adamın idealıdır. Və bənzətməyə çalışır. Amma müəyyən müddətdən sonra artıq bu bənzərliyin fərqinə varır, yenə də bunu davam edirsə, bu patoloji vəziyyətdir. Münasibətdə olduğu insanın da şəxsi sərhədlərini bozmuş olur. Və təbii ki, müəyyən müddətdən sonra bu artıq toksik münasibətə çevrilir. Toksik münasibət nədir? Buna simbioz münasibətlər də deyirlər. Toksik münasibət, ikimiz də bir-birimizlə münasibətliyik, amma ikimiz də bir-birimizə zərər veririk. Məsələn, o müəyyən sevgili münasibətləri var. Tutalım, bilirlər ki, bu münasibət axıra qədər davam edə bilməz. Hətta ailə qursalar belə çox acınacaqlı bir ailə həyatları olacaq, davamlı konfliktləri olacaq. Amma yenə də ailə münasibətlərini davam etdirirlər. Ayrıla bilmirlər heç cür. O hətta bununla bağlı müəyyən frazalar da var. Nə sənlə olmur, nə sənsiz olmur o şəkildə. Bu düşüncələr də bizdə şablon fikirlərə çevrilir və düşünürük ki, həqiqətən də belə olmalıdır. Təkcə biz deyilik ki, əgər bu söz yaranıbsa, keçmişdə də deməli belə insanlar olub ki, nə sənlə olmur, nə sənsiz olmur. Əslində amma sənsiz də olur. Yəni müəyyən müddət aralı qalıb münasibətimizi nəzərdən keçirməliyik ki, biz nəyi səhv eləyirik, bir-birimizə nəyə icazə vermirik, hansı zonalarımıza toxunuruq, nədə problem yaradırıq bir-birimizdə. Və o toksik münasibətlərin kökü nədən qaynaqlanır? Bununla bağlı çox maraqlı bir üsul var. Sistemaya rastanovka deyilən bir texnika var. Buna ingilis dilində sculpting texnikası da deyirlər, türkçə ailə dizimi deyirlər, heykəl düzülüş deyə də dəyərləndirilir hətta bu. Həmin sistemaya rastanovkada qeyd olunur ki, bu ondan qaynaqlanır ki, əgər keçmiş dövrlərdə, yəni 3 nəsil öncədə bu insanın nəslindən olan hər hansısa bir insan bir yerdən başqa bir yerə, bu bir kənddən başqa kəndə, bir ölkədən başqa ölkəyə məcburi şəkildə köç olubsa, həmin o köç məcburi psixoloji sərhəddin pozulmağına gətirir. Dolayısıyla da ayrışa bilmə problemini, buna ayrışamamaq da deyirlər, ayrışa bilməmək problemini yaradır. Niyə? Çünki mən məcburi şəkildə bir yerdən başqa bir yerə köçəsi oldum. Tutalım ki, bilirsiniz, əvvəllər Şamaxı ərazisində, Şamaxı Axsu ərazisində çoxlu zəlzələlər olurmuş. Hardasa bu 92-ci ilə qədər olubdu və fərqli-fərqli dönəmlərdə bunlar dağıdıcı zəlzələlər olublar. Həmin dövrdə yaşayan insanların bir çoxu Şamaxı Axsu zonasının Aran rayonlarına gəlir ki, dağlıq ərazidə zəlzələ çoxdur, itkilər çoxdur və biz rahat bir yerə gedək. Bu məcburi şəkildə zəlzələyə görə onlar köçürlər. Təsəvvür edin, dağ mühitindən Aran mühitinə keçir. Psixoloji adaptasiya çətinləşir. Və psixoloji sərhədlər pozulmuş olur. Yəni, mən məcbur buraxılıram ki, başqa bir yerdə yaşayım. Və o ailədə böyüyən uşaqların da istəyi alınmır ki, siz istəyirsinizmi başqa bir rayonda gedək yaşayaq, yoxsa yox. Valideynlər bunu qərara alırlar və köçürlər. Bu hansı problemi yaradır? Ayrıla bilməmək problemini yaradır. Ayrıla bilməmək probleminin enerjisi 3 nəsil gəlir, keçir. O nəvələr, nəticələr, keçir. Hamısını gəldi, keçdi. Və gəldi, tutalım, ailə qurmuş iki insandır. Bunlar çox konfliktli münasibətlər var. Ya da sevgililər, fiziki şiddət də var, psixoloji şiddət də
da var. Hər cür narahatlıq var, amma heç bir şəkildə ayrıla bilmirlər. Məsələn, pasiyent gəlir, deyir ki, yoldaşım məni döyür və bu məndə problemdir. Siz pasiyentin problemini korreksiya edirsiniz, döyməni aradan qaldırdınız, münasibətlər normal oldu. 6 aydan sonra qadın gəlir, deyir ki, yoldaşım məni sevirdi deyə döyürdü. Siz niyə belə elədiniz ki, o artıq məni döymür? Yəqin indi başqa bir insanı sevir və artıq onu döyür. Bu nədir? Ayrıla bilməmək. Yəni, negativ bir situasiyadan pozitivə keçə bilməmə problemidir. Öyrəşdiyi bir mühitdən başqasına keçə bilməməkdir. Bunun kökünü nədə axtarmalıyıq? Həmin keçmişdə yaşanan kök enerjidə axtarmalıyıq ki, deməli, o ayrıla bilmədiyinin negativ enerjisi buna təsir edibdir. Təbii ki, bununla bağlı pasiyentdə fərqindəlik çalışması eləyəndə, bunu açıq pasiyentə göstərəndə, onda bir fərqindəlik yaranır ki, deməli, bu məndən qaynaqlanan bir şey deyil. Və dolayısıyla mənə qədər, mən bunun fərqinə varana qədər olan şey mənim günahım deyildi. Amma bundan sonra həyatımı yenə də bu formada davam elətdirirəmsə, bu artıq mənim günahımdır. Çünki bundan sonra qərarı mən verirəm. Bu formada davam edeyim ya eləmiyim. Eləyirəmsə, günahı özümdə axtarmalıyam ki, səbəb nədir bunu bu formada davam elətdirməkdir. Yəni, dəyişmədən qorxmağıma səbəb yaradan faktor nədən ibarətdir. Və həmin o toksik münasibətlərdə də təbii ki, bu uşaqların psixikasına negativ təsir göstərir, şəxsi sərhədlərinin formalaşmamasına səbəb göstərir. Çünki davamlı şəkildə atanın anaya, ananın ataya şəxsi müdaxilələrinin olduğunu görür. Ailə strukturu ilə bağlı problemlər yaranır. Uşaq elə düşünür ki, ailə qurmaq ancaq konflikt yaşamaq, birinin başqasını məhdudlaşdırmağından ibarətdir və ailə anlayışı onda qorxulu bir obyektə çevrilir. Fikirləşir ki, mən heç vaxt ailə qurmayacağam. Mən kimlənsə münasibətdə olmaq istəmirəm, çünki məni məhdudlaşdıracaq. Çox hallarda görürük ki, karyerasında çox yüksək uğurlar əldə eləmiş insanlar ailəsində problem yaşayan insanlar olurlar. Niyə problem yaşayır? Çünki davamlı qorxur ki, birdən mənim karyerama müdaxilə eləyər. Və biz nəyi qorxuruqsa, onunla da üzləşirik. Niyə üzləşirik? Çünki mən bilmədən qorxduğum şeyə doğru addım atmış oluram. Məsələn, fikirləşirəm ki, birdən o məni karyeramdan uzaqlaşdırar. Partnerim mənim karyeramdan uzaqlaşdırar və özüm də bilmədən elə bir şərait yaradıram ki, həqiqətən də onun məni uzaqlaşdırmalı olduğu şərait. Yəni, mən belə olsam özüm-özümü o situasiyada uzaqlaşdırardım. Bunu ya qısqandırmaqla mı, ya qarşı tərəfi kiçiltməklə mi, öz güvənini sındırmaqla mı, özümü daha yüksək göstərməklə eləyirəm. Amma fərqində deyiləm ki, mən özüm də bilmədən qorxduğum şeyə doğru özüm-özümü məruz bıraxıram. Amma nə vaxt ki, biz qorxularımızla üzləşəriksə, onu neytrallaşdırırıqsa öz düşüncəmizdə, o zaman həmin o beynimizdə olan yanlış miflər, düşüncə xətaları da aradan qalxmış olar. Artıq öz sərhədlərimizi də çox rahat formada dəyərləndirmiş olaraq. Növbəti məqama keçək. Ümumiyyətlə, sərhədlər təbii və sağlam olduğu zaman insan özünü rahat hiss edir. Asanlıqla ünsiyyət qurur, münasibət yaradır, onları qoruyur və ya pozur. Bir yerdən başqa bir yerə köçür, yeni bir iş tapır və daha çox fərqli hərəkət və vəziyyətlər. Yəni, bayaqlar dediyim ailə münasibətlərində ayrıla bilməmə, eyni zamanda iş münasibətində də eyni bir nəticəni verir. Tutalım ki, insan işində çox uğurludur, amma gözlədiyi diqqəti dəyəri almır, istədiyi məvacibi ala bilmir, atıram məsələn, 1000 manatlıq bir iş görür, amma 100 manat bir məvacib alır və heç bir şəkildə o işdən ayrıla bilmir. Bu nəyi göstərir? Mən konfort zonamdan çıxmaqdan qorxuram. Şəxsi sərhədlərimi pozmaqdan qorxuram. Çünki elə bilirəm ki, bunu təzdən bərpa eləyə bilmərəm və bu yerə yenidən gəlib çata bilmərəm. Bu qorxu biraz keçmişdən gəlir, biraz ailəmdən gəlir. Məsələn, mənə həmişə öyrədiblər ki, sənə öyrədilən yerdən heç vaxt ayrılma. İlk qazancını aldığın yerdən heç vaxt ayrılma. Bərəkətin gedər, bir də heç bir insana qarşı çıxmamalısan, heç kimin xətrinə dəyməməlisən. Məndə belə bir qorxu yaranır ki, kiminsə xətrinə dəyərəm, kiminsə ahını alaram və o da mənim irəlidə həyatımı negativ formada yaşamağıma səbəb olar. Çünki biz bəzən dini dəyərləri də yanlış formada dərk edirik. Milli mənəvi dəyərləri də yanlış formada
dərk edirik. Bizə hansı sərf edirsə o formada edirik. Məsələn, biri deyə bilər ki, mən çox dindar biriyəm. Dinin sadəcə olaraq ona sərf edənin xoşuna gələn hissələrini qabardır, digər tərəflərini göz ardı edir. Deyəndə ki, bu hissədə var, deyir ki, yox, o başqa şeydir. O, yəni bunu bir şəkildə əsaslandırmağa çalışır. Eyni bir şəkildə işdən ayrılma məsələsindədir. Məsələn, deyirsiniz ki, bax, sənin şəxsi sərhədlərin bozulur, səni istifadə eləyirlər, mənimsəyirlər, əməyini istismar eləyirlər, psixoloji şiddətə məruz qalırsan, əsaslandırır ki, yox, o əslində məni çox istədiyinə görə belə bir şey edir. Sən yanlış anlayırsan, heç də elə bir şey yoxdur. Sən məni uzaqlaşdırmağa çalışırsan, yəqin ki, mənim pisliyimi istəyirsən, ona görə belə bir şey edirsən. Yəni, bir şəkildə əsaslandırmağa çalışırıq. Amma real olaraq əslində özümüz də bilirik ki, o bizdə nə qədər doğru fərqindəlik yaratmağa çalışır. Sadəcə olaraq, bayaq dediyim kimi, necə ki, özümüzlə üzləşmək istəmirdik, reallıqla da üzləşmək istəmirik. Özümüzü aldatmaq bizə daha yaxşı təsir göstərir. Sağlam sərhədlər çevik olur. İnsan asanlıqla onun üçün hansı səviyyədə ünsiyyət qurmağın daha rahat və xoş olduğunu, bu ünsiyyəti istəyib istəmədiyini müəyyənləşdirir. Sağlam sərhədləri olan biri insanlara yaxınlaşa, əlaqə yarada bilər, sonra münasibətlərdə nələrinsə yanlış olduğunu hiss etsə və ya yalnız qalmaq istəsə uzaqlaşa bilər. Adətən deyirik ki, məsələn, flankəs çox yaxşı münasibət qurur insanlarla, çox yaxşı davranır, heç vaxt ünsiyyət problemi yaşamır, hətta susan insan onu belə öz dili ilə danışdırıb ondan ünsiyyət yarada bilər. Uşaqla uşaq kimi danışır, böyüklə böyük kimi danışır. Bu niyə yarandı? Çünki o sərhədlərini bilir ki, nə zaman necə davranmalıdır, harada nəyi eləyə bilər, harada nəyi eləyə bilməz. Amma bu sərhədləri olmayan insanlar kənarda dayanan, cəmiyyətdən izolyatçı olan, heç kimdən ünsiyyət saxlaya bilməyən, birinci mən addım atmayım, qoy qarşı tərəf addım atsın və davamlı gözlənti içərisində olan biridir. Bizim nə qədər ki, başqalarından gözləntilərimiz olarsa, o qədər çox məyus olarıq, o qədər özümüzü dəyərsiz hiss edərik. Amma gözləntilərimizi daha çox özümüzə yönəltsək, özümüz özümüzlə xoşbəxt olmağı bacarsaq, özümüz özümüzlə yaşamağı bacarsaq, nə xoş bizə. Çünki biz dünyaya gələndə tək formada gəlirik, dünyadan gedəndə də tək gedirik. Dolayısıyla tək yaradılmış varlıqlarıq. Amma bir şəkildə müəyyən müddətdən sonra cəmiyyətə adaptasiya oluruq, cəmiyyət içərisində yaşayırıq. Bu demək deyil ki, biz cəmiyyət içərisində yaşayırıqsa, gözləntilərimiz də başqalarına qarşı olmalıdır. Bu o deməkdir ki, biz sadəcə olaraq başqaları ilə ünsiyyət prosesində olmalıyıq. Ətrafdakı insanlarımız özümüzü yalnız hiss eləməmək üçün deyil. Sadəcə olaraq həyatımızı daha rəngarəng, daha maraqlı keçirtmək üçündür. Çünki yalnız öz başımıza qalarıqsa, bu biraz monoton olar və müəyyən müddətdən sonra bezginlik yaradır. Amma eyni zamanda da öz-özümüzə vaxt keçirə biləcəyimiz bir insan olmalıyıq. Özümüz birinci özümüz üçün maraqlı olmalıyıq. Məsələn, mənim həmişə seanslarda verdiyim bir sual var ki, adətən də bunu təkcə partner seanslarda yox, fərdi seanslarda tətbiq edirəm ki, özünüz özünüzlə sevgili olardınızmı? İstəyərdinizmi? Və yaxud özünüz özünüzdən ailə qurmaq istəyərdinizmi? Özünüz özündən dost olmaq istəyərdinizmi? Bu nəyi göstərir? Yəni, məndə fərqindəlik yaradır ki, niyə başqaları məndən münasibət qurmalıdır? Ya da mən heç özüm üçün ideal bir partneramı ki, qarşı tərəfdən də ideal olmağı tələb edirəm. Və pasiyenti bir qədər düşündürən sualdır. Bir də ən çox rastlaşdığım və çox nadir hallarda cavab aldığım sual tutalım ki, pasiyentimin adı, məsələn, elə öz adımı deyim ki, Nərmindir. Soruşanda ki, Nərmin kimdir? Bir anlıq dayanır və fikirləşir. Çünki tanımır özünü kimdir. İstəkləri nədir, arzuları nədir, xarakteri nədir, müsbət mənfi cəhətləri nədir, gözləntiləri nədir, keçmişdə yaşadığı təcrübələr nədir, gələcəkdə görmək istədikləri nədir, bilmir bunu. Bilmədiyi halda başqalarının onu başa düşməsini istəyir, anlaşılmaq istəyir, bu dünyada özünə yer tapmaq istəyir, onlardan biri olmaq istəyir. Əgər sən özünü özünü tanımırsansa, necə başqalarından bu gözləntin ola bilər? Bu, ən azından başqalarına qarşı haqsızlıqdır bir növ və özünə qarşı da haqsızlıqdır ki, sən yaradılmısansa, əgər bu şeylər sənə verilibsə, deməli ki, bunların fərqinə varmalısan. Biz deyirik ki, həyatın mənasını itiririk, həyat bizə boş gəlir. Niyə? Çünki gözləntilərin başqalarına yönəlik.
işte. Ama insan eğer özüne yönelik olsa, inanın ki yani bütün ömrü boyu elə özünü kəşf edildiği gider. Her yıl yeni bir şeyler çıkar. Özünde neler ise kəşf edilir. Mesela keçen yıl bu situasiyaya bu formada reaksiya vermiştim. Ama bu illeri bu cür reaksiya veririm. Hatta yeni il qabağı olunan rutin davranışlardan ki biri var. Mesela il ərzində neler yaşadın, neler elədin, bunları siyahı formasında yaz. Biz heç fərqinə varmadan oturup yazırıq, bu oldu, bu oldu, bu oldu. Ama mən qarşılaşdırmıram ki, keçən ilindən bu il arasında məndə neler olgunlaşmağa, yetkinləşməyə başladı. Mən nelerin fərqinə vardım, yaxşı yazdım bu siyahımı, keçən ilki siyahımda neler var idi, gələn ilindən bağlı gözləntilərim nelerdi, keçən il bu ilə bağlı gözləntilərim neler idi, necə dəyişdi düşüncələrim, necə yetkinləşdim və yaxud da yeni bir yaşa keçirəm, bu yaşa keçəndə, məsələn 19 yaşından 20 yaşına keçirəm, 19 mənə nə verdi, 20 mənə nə gətirəcək, gözləntim nədir 20-dən. Amma boş-boş siyahlar yazırıq, yəni hamı eləyir, mən də eləyim və çəkdim bunu sosial şəbəkədə paylaşdım, göstərdim insanlara ki, mən də bu rutini elədim, başqaları kimi tətbiq elədim, bunu sadəcə göstəriş xəttinə eləyirəm. Göstəriş çox olduqca da mənim reallığım itməyə başlayır. Reallığım itdikcə də həyata qarşı monotonlaşma başlayır. Dolayısıyla həyatın mənasını itirməyə başlayıram. Niyə intiharların sayı artmağa başlayır? Niyə insanların həyatdan bezmələri artmağa başlayır? Depresiv insanlar nə qədər görürük? Ətrafda məsələn sabahları çıxanda bir ətrafımızdakı insanlara diqqət edin. Metroda, avtobusda, küçədə gedəndə heç kim gülə-gülə, çox şən şəkildə, pozitiv şəkildə hərəkət eləmir. Hamı çox qaşqabaqlı, çox tünd rənglər istifadə edən çox negatif enerjidədir. Və biz sər-sər işə gedəndə nə qədər negatif insanla rastlaşacaqsa, o qədər də əhvalımıza negatif şəkildə təsir edəcək. Mən bunu niyə yaratdım? Çünki mən özüm də o əhvalı oxuyacağım. Belə bir şeyə diqqət edək, hamilə qadın ətrafında ancaq hamilələri görür. Dərtli bir insan ətrafında ancaq dərtliləri görür. Niyə? Çünki bizim seçici diqqətimiz var. Diqqətim gedir, tapır, harada mənim problemimə uyğun biri varsa, onu mənim tapır, gətirir. Niyə? Məni sakitləşdirməyə çalışır ki, narahat olma, bu situasiyada sən tək deyilsən. Amma mənə lazım olan, o mən dərtli biriyəmsə, dərtliləri tapıb mənə çıxardıb gətirməsi deyil. Mən dərtliyəm və pozitivi mənə gətirsin. Pozitivi göstərsin ki, mənim auram, enerjim təmizlənsin ki, mən də artıq çevrilim, pozitivə gedim. Amma biz pozitivi görəndə pis oluruq ki, necə yəni, mən problemim var, amma kimsə pozitiv, bunu negatif şəkildə qarşılamağa çalışırıq. Və yaxud da xoşbəxtlik anlayışından bağlı deyim ki, bunun bayaq canlı yarımızda da danışdıq ki, xoşbəxtliyə ifrat dərəcədə məna yükləyirik. Ona görə də çox tez məyus oluruq, çox tez frustrasiyaya, xəyal qırıqlığına uğruyuruq. Xoşbəxtliyi nə deyirik? Bugünləri yaxşı qiymət aldım, özümü çox xoşbəxt hiss edirəm. Saç rəngimi dəyişdim, özümü çox xoşbəxt hiss edirəm. Bugünləri bir münasibətə başladım, özümü çox xoşbəxt hiss edirəm. Amma bu xoşbəxt hiss eləmək deyil, bu sevincdir. Mən hətta hisslərim belə fərqində deyiləm ki, mənim hisslərim nədən ibarətdir. Amma mən bunun biraz dərinliyinə varsam ki, həyatımda yaşadığım bütün müsbət və mənfi situasiyalara görə özüm özümə təşəkkür eləmək və yaxud da ki, yaradana yəni nəyə inanıramsa, dini baxımdan olsun, enerji baxımından olsun fərqi yoxdur, nəyə inanıramsa ona təşəkkür eləmək, əlində olanlara görə, nə yaxşı ki mən bunu yaşadım, negativ olaraq və yaxud da pozitiv olaraq, nə yaxşı ki bu situasiya mənim həyatıma bunu gətirdi, bunları özümə təşəkkür eləyərək ki, bax sən bunun öhdəsindən bu formada gəldin, bəlkə də başqası bunu eləyə bilməzdi, özüm özümü rəğbətləndirərək, təqdir edərək, özümü yüksək qiymət ləndirərək özümə elədiyim təşəkkürdə daha xoşbəxt, bu xoşbəxtlikdir. Geniş bir şeydir. Amma biz xoşbəxtliyi çox kiçildirik. Kiçik bir şeylərə də xoşbəxtliyi anlayışı veririk. Məsələn, özümüzü düşünsək ki, nə vaxt keçib ayna qarşısına demişik ki, çox sağ ol ki, sən bu həyatı bu formada yaşayırsan. Çox sağ ol ki, sən filan uğuru əldə elədin. Bunu eləmirik. Hətta çıxışlarımızda belə gedirik, hansısa bir mükafat alırıq. Kiməsə təşəkkür edirik ki, çox sağ olun, siz məni qiymətləndirdiniz və əməyimə görə mənə bu mükafatı verdiniz. Başqasını dəyənləndiririk. Amma bu mükafata mən layiq oldum axı. Məsələn, mən olmasam saydım bir başqası olacaqdı və niyə o olacaqdı? Onlar üçün seçmək seçim deyil. Deməli mən bunu qazanmışam. Mənim uğurlarım, mənim əziyyətim, gecə gündüz yatmamağım, zəhmətim bu mükafatı mənə gətiribdi. Və yaxud da kimisə verilişə çağırırlar, deyir ki, çox sağ olun ki, bizi verilişə dəvət elədiniz.
Bu formada yani mən yana təşəkkür edirəm. Deməli mən bu pozisiyaya gəlib çıxmışam ki, məni bu yerə çağırmağa uyğun biliblər. Mən bunu qazanmışam. Amma heç vaxt situasiyaya bu formadan baxmır. Həmişə başqa bir formadan baxır. Və bu məqamda da psixoloqun işi məhz pasientə həmin o üçüncü tərəfdən baxmağa kömək eləməkdir. Ayna funksiyasını yerinə yetirməkdir. Yəni psixoloq seansda qeyri-adi bir şey eləmir. Sehirli çubuğu yoxdur ki, vursun onu düzəltsin və yaxud da heç bir problem heç vaxt tam korreksiya olunmur. Müəyyən cərrahi əməliyyatlar var ki, onlar tutalım ki, apendisit kəsildi, atıldı və yaxud da öd kisəsi əməliyyatda öd çıxarıldı və problem getdi. Bu sadəcə olaraq təkrarlanmayan problemdir. Amma hamımız qrip təzdən oluruq. Allergiya yoxsa müəyyən dönəmlərdə allergik reaksiyalarımız arta bilər. Ya da hansısa bir preparatın ya da bir qida qəbulu nəticəsində allergiyamız qalxa bilər. Eyni bir şəkildə də psixoloji problem də odur. Ətrafımızda bu qədər təşviş var, stres var, gərginlik var, narahatçılıq var. Evdən çölə çıxan kimi tıxacla qarşılaşırıq, kiminsə əsəbi bir reaksiyası ilə qarşılaşırıq. Dolayısıyla hər an təşviş yaşaya bilərik. Her an yeni bir pandemiya başlaya bilər, her an müharibə ola bilər, her an zəlzələ ola bilər, fırtına ola bilər. Biz ona nə qədər çox şiddətli şəkildə, dəhşətli şəkildə reaksiya verəriksə, onunla mübarizəmiz də o qədər gec olar. Amma onu biraz minimallaşdırsaq, yəni hər şeyə problem olaraq baxmasaq, məsələn, bunu dəhşətli dərəcədə eləmək ki, vay necə ola bilər, mənim şəxsi sərhədlərim yoxdur, mən şəxsi sərhədlərimi qura bilməmişəm. Dəhşətli formada yaratsaq, bu bizdə vahimə yaradacaq. Vahimə təşviş hissinin formalaşmağına səbəb olacaq və həyəcanımız artacaq. Dolayısıyla bu bizdə hər hansısa bir kənara çıxmanın ortaya çıxmasına səbəb olacaq. Amma biz onu minimallaşdırsaq, problem deyil də narahatlıq kimi baxsaq, məsələn, pasient müraciət edəndə desək ki, probleminiz nədən ibarətdir? Bir də desək ki, müraciət səbəbiniz nədən ibarətdir? Bu iki məfhum bir-birindən tamamilə probleminiz nədən ibarətdir deyəndə deyəcək ki, vay bilirsiniz, mənim elə bir problemim var ki, heç kim bununla qarşılaşa bilməz, heç kim bunun öhdəsindən gələ bilməz. Hətta bilmirəm ki, siz ümumiyyətlə bunu korreksiya eləyə bilərsiniz ya eləyə bilməzsiniz. Şiddətli formada təqdim edəcək. Amma deyəndə ki, müraciət səbəbiniz nədən ibarətdir? Son zamanlar özümü narahat hissedirəm. Son zamanlar ailemde müəyyən problemler var. Bilirəm, hamı da olur, ama mən bunu sanki yaşayabilmirəm, sanki idare edebilmirəm. Yani daha minimallaşmış cevap verəcək. Dolayısıyla ilk andan biz korreksiya prosesinden başlayacağız. Pasiyentin düşüncəsində onun problemine artık nüfuz etmiş olacağız. Sadəcə olarak psixoloqun işi seans prosesinde prosesi idare eləməkdən ibarətdir. Ona fərqli yanaşma göstərməkdən ibarətdir. Və İrəlidə mən bu problemlə qarşılaşdığım zaman onu özüm necə korreksiya eləyərəm, bunun yollarını öyrənməkdən ibarətdir. Baxaq, şəxsi zəhərlərimizin növləri hansılardır? Deməli, ilk olaraq yumşaq və zəif sərhədlərimiz özünü digərləri ilə birləşdirir. Məsələn, qadının 15 yaşında oğlu var və hələ də danışanda uşaqla birlikdə özünə biz deyir. Və ya əksinə uşaq valideynlərindən utanır. Məsələn, bu günləri qarşılaşdığım bir situasiyanı danışım sizə və pasientin özündən icazə almışam deyə konfidensiallıq pozmadan pasient haqqında məlumat verə bilərəm. Pasient 94-cü ildən 27 yaşı var. Anası ilə bir yerdə müraciət eləyibdi və reception-dan əlaqə saxlayanda valideyn məlumat verib ki, mən uşağımı seansa gətirmək istəyirəm. Uşağımın çox ciddi problemləri var, öz qərarlarını verə bilmir, asılılığı var texnoloji vasitələrdən, eyni zamanda çox erkən yaşda siqaret çəkməyə başlayıbdır və mən istəyirəm ki, onun siqaret asılılığını tərk edəsiniz. Əgər siz mənə garantiya verirsinizsə, mən uşağı götürüm, gətirim. Və məlumat veriblər ki, bizdə reabilitasiyada var böyük bölməsi, uşaq bölməsi, qəbula yazılmaq istəyəndə yazıblar onu uşaq bölməsinə qəbula və müraciət edən şəxs, çünki uşaq deyə tanınıbdır, pasient mərkəzə gələndə görüblər ki, böyük olanı soruşublar ki, bəs siz uşaq şöbəsində diaqnostikadan keçəcəksiniz. Valideyn deyib ki, axı mənim uşağımın 27, hələ də uşaq deyə danışır, mənim uşağımın 27 yaşı var, daha sonra göndəriblər mənim yanıma, valideyn içəri giribdi, keç otur, sən orada otura bilməzsən, burada oturmalısan, maskanı tək burnuna qədər, bax sən yenə virus
yoxsa yoluxacaqsan. Bilirsiniz, uşağa, daha doğrusu oğlana sual verirəm və oğlana sual verdikcə anası onun əvəzinə cavab verir. Məsələn, soruşuram ki, baş ağrınız var mı? Anası deyir ki, var çoxdur. Oğlan deyir ki, gün ərzində sadəcə işimdən asılı olaraq yaranır. Amma ana təkidlə məcbur edir ki, mən dediyim cavabları yazmalısınız. Daha sonra soruşanda ki, müraciət səbəbimiz nədən ibarətdir? Valideyn bildirir ki, mənim uşağım bütün günü siqaret çəkir, erkən yaşda siqaretə başlayıbdır. Soruşanda neçə yaşda siqaretə başlayıbdır? 26 yaşından itibarən siqaretə başlayıbdır. O hələ uşaqdır, o dərk eləmir ki, onun ziyanları həyatına hansı dərəcədə ola bilər, texnoloji vasitələrdən asılılığı var, reallığı dərk eləmir. Yəni, ana perfeksionist bir anadır. Şəxsiyyət tipi olaraq götürsək, obsesiv kompulsiv şəxsiyyət tipi olan biridir, idarə eləməyə çalışır, avtoritar bir qadındır və oğlanın öz güvənini qıran bir anadır. Axırda elə bir vəziyyət yarandı ki, yəni oğlan dayana bilmədi və anasına bildirdi ki, mən bayaqdan susuram, amma mən görürəm ki, sən mənim hər şeyimə müdaxilə edirsən. Sən ümumiyyətlə mənim yaşamağıma icazə vermirsən. Mən insanlarla ünsiyyətdə problem yaşıram. Amma sən elə düşünürsən ki, mən onlarla problem yaşıram. Əslində onlar mənə haqsızlıq edirlər, mən özümü cəmiyyətdə tapa bilmirəm. Niyə? Çünki ana artıq uşağın sərhədlərinə müdaxilə edir. Uşağın şəxsi zonası yoxdur. Və uşaq deyərək dəyərləndirdikdə, təsəvvürün 27 yaşında bir oğlandır, yetkin bir şəxsdir, artıq orta yaş dövrünə doğru irəliyir, amma hələ də onun əvəzinə qərarları ana verir. Məsələn, seans vaxtlarını təyin edirik, oğlandır ki, mənim sizin vaxtlarım elədir ki, ola bilər ki, gəlməyim, bunu yenə də psixologla danışarıq və həll eləyərik. Ana deyir ki, ver müdürün telefonunu, mən onunla danışacağam. Sən ümumiyyətlə işdən çıxmalısan, sən bu siqaret məsələsinin üzərinə düşməlisən. Yəni, artıq onun əvəzinə qərar belə verdi. Bu, həmin yumşaq və zəif psixoloji sərhədin formalaşmalı səbəb olan bir faktordur. Növbəti süngər. Başqasının fikrini asanlıqla mənimsəyir. Məsələn, İqsa məsuliyyətsiz olduğunu dedilər. O dərhal özünü bunun doğru olduğuna inandırır və heç nəyə sorğulanmadan həyatını bu düşüncəyə bürünərək davam etdirir. Buna misal olaraq göstərə bilərik ki, məsələn, məktəbdə bir uşaqdır. Əslində çox yaxşı oxuyan biridir. Sadəcə olaraq sinif yoldaşları onunla rəqabətdə olduğuna görə və emosional davamsız biri olduğunu bildiklərinə görə deyirlər ki, əslində sən savadlı deyilsən. Sadəcə olaraq müəllim səni çox istəyir, ona görə şişirdir səni davran. Davranışlarını, sən heç də tərif deyilsən. Və həmin o X şagird düşünür ki, həqiqətən də belədir. Yavaş-yavaş başlayır onların dediklərini təsdiqləməyə. Dərs keyfiyyəti aşağı düşür, dərslərin oxunur, onsuz da mənim boş-boş tərifləyirlər, onsuz da mənim heç bir potensialım yoxdur və o onsuz da düşüncəsindən insanların biraz daha onun sərhədlərinə müdaxilə eləməyinə şərait yaradır. Bu da onda nəyi yaradır? Asılı və yaxud da çəkingən şəxsiyyət tipinin formalaşmağına səbəb olur. Növbəti sərt psixoloji sərhəd. Hər vəziyyətdə eyni dərəcədə öz sərhədlərinə sadiq qalır, dəyişmir. Ona görə qanunu pozanlar sərt cavab alırlar. Bir tərəfdən mübarizə aparmaq baxımından yaxşıdır. Digər tərəfdən isə uzlaşma və danışıqlar apara bilməmək şəxsi münasibətlərdə problem yaradır. Bu hansı da obsesiv kompulsiv şəxsiyyət, mükəmməlliyyətçi, perfeksionist insanlardırlar. Hər şey qaydasında olmalıdır, ideal formada olmalıdır. Heç kim mənim qayda qanunlarımı poza bilməz. Yəni demokratik ailə fərdi olmağa və yaxud da demokratik ailə mühiti yaratmağa, demokratik rəhbər olmağa, iş mühiti ya da dərs mühiti yaratmağa mane olan bir faktordur. Özü üçün yaxşıdır, şəxsi sərhədlərinin pozulmasına icazə vermir. Amma onunla ünsiyyət çətinliyi yaşamağa, insanlarla münasibətlərdə problem yaşamağa səbəb olan bir məqamdır. Növbəti elastik. Vəziyyətdən asılı olaraq dəyişir. Belə bir insan tələb olmanda mübarizə aparır, ehtiyac olarsa başqasının fikrini dinləyir, özünə dəyər verir və bu səbəbdən başqasına lazımı qiyməti verə bilir. Özünü və başqalarının sərhədlərini qoruyur. Nə yaxşı olardı ki, bir çoxumuzda həmin bu elastik psixoloji sərhədi olardı. Çünki elastik psixoloji sərhədi olsaydı, biz istənilən situasiyaya çox rahat adaptasiya ola bilərdik, istənilən insanla çox rahat münasibət qura bilərdik, istənilən situasiyadan rahat
daha çıxış yolu tapa bilərdik. Bu adətən biz hansı insanlar olurlar? Evin ikinci ortancıl uşaqları olurlar. Adətən onlara psixologiyada İngiliz bayrağı da deyirlər. Çünki özündən böyüyü də görür, özündən kiçiyi də görür. Özündən böyüyə tabi olmağı bacarır, özündən kiçiyi idarə eləməyi bacarır və elastik olur. Çünki həm tabi olub, həm idarə eləyib, bilir ki, hansı situasiyadan çıxış necə ola bilər. Yəni bir situasiyayla qarşılaşanda oturub qalmış ki, görəsən mən burada nə reaksiya verməliyəm? Belə reaksiya versəm belə olar. Artıq bilir kim nə reaksiya verər. Eyni zamanda müşahidəçi insanlar olurlar. Hətta bəzi insanlar üçün deyirlər, xüsusən bu müəyyən dönəmdən sonra psixologiyada təhsil olan insanlar üçün də deyirlər ki, bax o uşaq vaxtından çox müşahidəçi biri idi. Ətrafındakılar müşahidə edirdi. Sonra onlara uyğun davranırdı. Bu əslində elastik psixoloji sərhədlə bağlı olan bir şeydir ki, deməli ki, özünü aktuallaşdırmış biridir. Psixoloq olmağı ilə bağlı deyil. Sadəcə olaraq psixoloq olanda daha çox özünü tanımağa yönəldiyinə görə, özünü dərk eləməyə yönəldiyinə görə psixoloqlarda həmin bu elastik psixoloji sərhəd daha çox olur. Eyni zamanda müəyyən demokratik rəhbərlər var ki, və yaxud da HR sahəsində çalışan insanlar var ki, onların elastik psixoloji sərhədləri çox yaxşı inkişaf edibdir. Çünki mütəmadi insanlarla münasibətdə olurlar və yaxud da menecerlər olsun, administrativ işdə çalışan insanlar olsun, onlarda elastik psixoloji sərhədlər yaxşı olur. Çünki elastik psixoloji sərhədləri olmasa, o zaman mütləq ünsiyyətdə problem yaşaya bilərlər. Bura satıcılar da aid ola bilər. Yəni mütəmadi insanlarla ünsiyyət prosesində olan insanlar. Məsələn, bir satıcı əgər bir gün ərzində müxtəlif statüsdə olan insanları görür, müxtəlif şəxsiyyət tipində olan insanları görür. Əgər onların hər birinə uyğunlaşıb, hər birinin istəklərinə və davranışlarına uyğun şəkildə davranmasa, bu halda o işini doğru icra eləyə bilməz. Təbii ki, bu da o demək deyil ki, biz başqalarına uyğun şəkildə davrandıqca özümüzü geri plana ataq. Ora öz istəklərimizi də qoyuruq, lazım olanda öz reaksiyalarımızı da qoyuruq ki, bizdə emosional yanma halları müşahidə olunmasın. Və baxaq sərhədləri necə poza bilərik? Yəni hansı hallarda biz sərhədləri pozmuş oluruq? Aha. Problemlərinizə görə sizi günahlandırırlar. Məsələn, sən mənim həyatımı məhv etdin. Hamısı sənə görədir. Sənin üçündürsə eləmirəm. Adətən bu valide-övlad münasibətlərinin üzərindən götürsək, məsələn, bir ana çalışmır, həyatını sərf edir övladlarına, müəyyən müddətdən sonra uşaq ailə qurur, başqa bir evə gedir, valideynlə və yaxud da başqa bir ölkəyə köçür, valideynlə az-az ünsiyyət saxlayır və ana nə deyir? Mən ömrümü sənin üçün fəda edirəm. İşləmədim, heç kimdən heç bir yerə getmədim, bütün ömrümü sənə həsr elədim, amma sən mənim üçün vəfasız çıxdın, indi sən məni axtarmırsan. Çünki niyə? O ana öz həyatını yaşamırdı, ona verilən həyatı anlamırdı, dərk eləmirdi. Yəni, o elə düşünürdü ki, mən uşağım üçün yaşamalıyam və başqası üçün yaşayanda da, başqasından da gözlənisi çox olacaq. Çünki münasibətlər qarşılıqlı şəkildədir. Məsələn, mən həmişə qeyd edirəm ki, bir insan itki yaşayanda heç vaxt o insanı itirdiyinə görə narahat olmur. Ya da sevgilisindən ayrılanda, o, məsələn, nərmindən ayrıldığına görə narahatçılıq yaşamır. O nərminə o qədər məna yükləyir ki, nərmin onun üçün psixoloq olur, həkim olur, stilist olur, musiqiçi olur, hər şey olur. Və bir insanı itirəndə 10 insan itirmiş olur. Mən onsuz necə yaşayaram? Mən o insan, 10 insan olmadan həyatımı necə davam edirəm? Altda yatan düşüncə bundan ibarət olur. Ona görə də əslində bütün münasibətlərdə eqoizm dedikdə, yəni bu pis bir şeydir. Biz bəzən eqoizm deyəndə elə düşünürük ki, bu çox pis bir şeydir. İnsanın hər şeyi öz mənafi üçün düşünməsidir. Amma Freud da qeyd edirdi ki, eqoizm hər insanda olan bir şeydir və 6 yaşda formalaşan bir şeydir. Əgər mən bu həyatda yaşayıramsa, ilk olaraq özümə dəyər verməliyəm, sonra başqalarından dəyər gözləməliyəm özümə qarşı. Bu eqoizm. Amma digər dediyimiz, o pis mənada başa düşdüyümüz eqoizm isə patoloji eqoizmdir. Artıq mən insanlardan öz mənafiyim üçün istifadə eləməyə başlayıram. Birinci mən, mənim tələblərim, istəklərim, negativ və pozitiv mənada, daha sonra başqaları. Bu, təbii ki, patoloji bir vəziyyətdir. Növbəti bir məqam davranışlarınıza nəzarət edilir. Artıq bunu etməməlisən dediklərimi elə. Yəni, malı məli tipli ifadələr, vacibiyyət ifadələri də deyirlər. Buna hətta düşüncə xətaları olaraq da dəyərləndirilir. Mən başqalarının istəkləri üzərində həyatımı qururam.
bunu belə eləməməlisən, belə oturmamalısan, belə durmamalısan. Hətta müəyyən dönəmdən sonra bu qarşı tərəfdə aqressiya yaratmağa çalışır ki, niyə mənə bu qədər malı məlilər qoyulur? Çünki mən artıq özümü yetkinləşdirə bilmirəm, özümün fərqinə vara bilmirəm, öz istədiyim kimi davrana bilmirəm. Və ünsiyyət prosesində əgər narahatçılıq yaşayıramsa, bunu içimə atmağa çalışıram. Heç kimdən bölüşməməyə çalışıram. Heç kimdən bölüşmədiyim təqdirdə bu məndə bastırılmış hisslərin yaranmağına gətirib çıxardır. Dolayısıyla idim bastırılır, itilsəm bastırılır və məndə təşviş pozuntuları yaranmağa başlayır. Ya da məsələn 17-25 yaş arasında götürsək, hətta psixotik pozuntuların da yaranmağına gətirib çıxarda bilər ki, bunlar xəngi sayıqlama pozuntusu, şizofreksiv pozuntu, şizofreniya bənzər pozuntu və reaktiv psixoz bunların ortaya çıxmağına səbəb ola bilər. Niyə? Çünki mən artıq reallıqla qeyri-reallıq arasındakı əlaqəni itirməyə başlayıram. Bu əlaqəni itirəndə məndə qavrama pozuntusu yaranacaq, düşüncə pozuntuları, yəni bütün kognitiv sferamda pozuntular yaranmağa başlayacaq. Düzdür. Biz dediyimiz bu psixotik pozuntuların tam olaraq səbəbi tapılmasa da, məsələn, bəzi mənbələr son dönəmlərdə glutamatla bağlıdır. Bəziləri göstərir ki, dopaminin düşməsi ilə bağlıdır. Amma bir faktor da bizim psixoloji sərhədlərimizə müdaxilə olunmağı, malı məlilərin qoyulmağı, ifrat tələblərin olmağı və reallıqla qeyri-reallıq arasında əlaqəmizin itirilməsindən qaynaqlıdır. Sizə istəmədiyiniz tövsiyələr verilir. Məsələn, mən olsaydım və yaxud da bunu çoxdan etməliydim. Hətta bu tip pasiyentləri necə görürük praktikada? Pasiyent gəlir, deyir ki, siz mənim yerimdə olsaydınız necə reaksiya verərdiniz? Bu hallarda bəzi mütəxəssislərin elədiyi yanlış nədən ibarətdir? Onun yerində olur və onun üçün qərar verir. Amma biz o situasiyanı yaşamamışıq, o həyat hekayəsini yaşamamışıq. Dolayısıyla nə qədər təsəvvür eləsək belə, onun yerində olub, onun əvəzindən hər hansısa bir cavab verə bilmərik. Və ən yaxşı cavabımız ola bilər ki, mən sənin həyatını yaşamıram, mən sənin yerində deyiləm. Ona görə də verdiyim cavab sən deyil, Nərminin verdiyi cavab ola bilər və sənin yanlış bir yerə gəlib çıxmağın səbəb olar. Gəl sənin üzərindən analizi götürək ki, bu situasiyada sən nə eləmək istəyərdin? Yəni ilk dəfə olaraq öz qərarını verməyə çalış ki, nəyi eləmək istəyərdin? Nəyi etdiyin zaman müsbət mənfi cəhətləri nələrdir? Nəyi etmədiyin zaman müsbət və mənfi cəhətləri nələrdir? Davranışınız və reaksiyalarınız qiymətləndirilir. Məsələn, bu tamamilə cəfəngiyatdır. Onu bağışlamayacaqsan, elə deyil, yenə də əmr tipli ifadələrdən istifadə olunur və üzərinə gedilməyə çalışılır. Eyni zamanda şəxsiyyətinizi və xarici görünüşünüzü qiymətləndirirlər ki, sən avarasan, gözəl deyilsən və biz artıq başlayırıq həmin o düşüncələrlə yaşamağa. Xüsusən bu, sən gözəl deyilsən, sənin burnun qəşəng deyil, gözlərin qəşəng deyil kimi narahat sözlər gətirir bədən dismorfik pozuntusuna çıxarır. Hansı ki, somatoform pozuntular qrupundadır. Məsələn, hazırda plastik cərrahların çox sevimli pasiyentləridirlər bədən dismorfik pozuntusu olan insanlar. Hər il gedib burun əməliyyatları keçirdərlər, hər il abdominoplastika, liposaksiya, yəni ehtiyac oldu olmadı, bariatrik əməliyyatlar keçirdərlər. Çünki niyə? Mən ətrafın ehtiyaclarını doyurmağa çalışıram. Bəlkə mən heç arıqlanmaq istəmirəm, bəlkə mən bu kiloda çox xoşbaxt hiss edirəm özümü. Bəlkə yemək mənim üçün çox həz verən bir şeydir. Amma mən başqalarına görə mənə həz verən şeydən qaçmağa çalışıram, uzaqlaşmağa çalışıram. Və yaxud da bəlkə mən heç doğru elətdirmək istəmirəm, qırışlarımdan yaşlanmaq istəyirəm. Çünki qırışlar mənim təcrübəmi göstərir, yaşadığım həyat hekayəsini göstərir. Bəlkə o mənə daha gözəl yaraşır. Amma ətrafın bir gözəllik anlayışı var və mən özümü o gözəllik anlayışına uyğunlaşdırmalıyam. Ya da tutalım, mənim saçlarım tökülübdür. Bəlkə mən elə saçım tökülmüş formada qalmaq istəyirəm. Amma deyirlər ki, bax, sən bu cavan yaşda vay və saçların tökülübdür, belə şey olar. Və o sözlər mənə nüfuz edir. Nəyə göstərir? Mən emosional davamsız insanım. Və çox rahat şəkildə insanlara icazə verirəm ki, mənim şəxsi sərhədlərimi gəlin pozun. İstədiyinizi mənə eləyə bilərsiniz. Sonra neynirəm? Onları günahlandırıram. Onlar mənə müdaxilə edirlər. Niyə? Çünki buna mən icazə verirəm. Deməli, davranışda isə aşağı şəkildə ifadə olunur ki, bunlar üç formada öz əksini tapır. İlk olaraq insanlar əşyalarınızı götürə, oturacağınız yerdə otura, pulunuzdan istifadə edə, borcunuzu qaytarmaya və yaxud da manipulyasiya edə bilərlər. Məsələn, seans prosesində mən bunu götürsəm, isterik pasiyentlərdə belə bir şey görürük. Bilirsiniz ki, psixoloq və pasiyentin özünün yeri var. Psixoloq elə oturmalıdır ki, üzü qapı tərəfə olmalıdır, pasiyent elə oturmalıdır ki, arxa tərəfi qapıya olmalıdır. Yəni qapı açılanda oradan dərhal görünməli.
bu konfidensiallığın pozulması baxımındandır. Bunu artıq bütün pasiyentlər bilirlər. Amma isterik pasiyent neyin yeri? İçəri girdiyi anda keçir psixologun yerində oturur. Əgər psixologun şəxsi sərhədləri yoxdursa, özünü aktuallaşdırmış biri deyilsə, razı olur, ev yoxdur, qoy pasiyenti birdən gəlməz, birdən məndən inciyər, ona görə də qoy orada otursun və keçir o pasiyent yerində oturur. Dolayısıyla psixolog öz hakimiyyətini pasiyentin əlinə vermiş olur. Və artıq seansı idarə etmək pasiyentin əlində olur. O psixolog kimi qəbul olunmur və həmin isterik pasiyent üçün digər insanlardan heç bir fərqi olmur, adiləşir. Amma psixolog qeyd eləsə ki, burada o əyləşməyiniz düzgün deyil və digər tərəfdə əyləşsəniz daha doğru olar. Bu konfidensiallıq baxımından düzgün deyil və izahatını da verir ki, niyə bunu istəyir, anlayışla keçir. Bu daha düzgündür. Çünki şuraltı olaraq mən ona mesaj ötürürəm ki, bu otaqda hakim mənəm. Mənim istəklərim keçir və sən mənim şəxsi sərhədimi poza bilməzsin. Çünki isterik üçün nədir? İsterik hamının diqqətini çəkməyə çalışır. Əgər seansa gəldi psixologun da diqqətini çəkdirsə, psixolog onun üçün adiləşdir. Və o heç vaxt ikinci dəfə seansa gəlməyəcək. Psixolog orada yanlışdır eləmiş olur. Amma bu şəkildə davrananda artıq psixologun avtoritəsi olur və özünü psixolog özünü bir pillə yuxarı tutmuş olur ki, seans prosesində bəzi hallarda bu tələb olunur. Məsələn, 3 pozisiyada olmalıdır ki, ya pasiyentdən üstün, ya onların eyni səviyyədə və yaxud da aşağı. Bu situasiyadan situasiyaya dəyişir. Elə bir seans ola bilər ki, orada pasiyentdən üstün davranmalıdır. Eləsi ola bilər ki, aşağı davranmalıdır. Eləsi ola bilər ki, özünü onunla eyniləşdirməlidir. Sərhədləriniz pozulduğu zaman bu hissləri keçirirsiniz ki, hansı ki qarışıqlıq, qorxu, qəzəb, məyusluq, ünsiyyətdən qaçmaq. Yəni bu hallar sizdə varsa düşünə bilərsiniz ki, artıq sərhədləriniz pozulubdur və sərhədlər zəifdirsə, şəxsiyyət mütəmadi təzyiqlərə məruz qalırsa, insan ağır stres yaşayır, özünü iflic olmuş kimi hiss edir və zorakı orada qarşı çıxa bilmir. Məsələn, adam deyir ki, elə hiss edirəm ki, bütün əzələlərimi tutub sıxırlar. Bu nə ilə bağlıdır? Mənim əsəbləşirəm, əsəbləşdikcə sinir sisteminə bu təsir eləyir, sinirlərim sıxılmağa başlayır. Sinirlərim sıxılırsa əzələlərimdə tonus yaradır. Bu nəyi verir? Məsələn, deyirəm ki, sinə hissəmdə sancı hiss edirəm. Çünki sinirim sıxırdı ya, əzələni sıxır və bu məndə ağrıların, sancıların yaranmağına səbəb olur. Bəzən bunu ürək ağrısı kimi dəyərləndirirlər, amma ürək ağrısı əslində kürək nahiyədə hiss olunan bir şeydir. Sol tərəfdə kürək nahiyədə. Heç vaxt ürək ağrısını biz ön tərəfdə hiss edə bilmərik. Ön tərəfdə isə bu nevroloji, psixoloji əsasa bağlı olan bir məqamdır. Və baxaq, sərhədin pozulması, zəifləməsi insana əlamətləri hansılardır? Belə insanlar real mənini göstərməkdən qorxur. Başqalarının istədikləri kimi olmağa çalışırlar. Bir şey edin, çünki hamı, qadınlar, kişilər, məsuliyyətli işçilər bunu edirlər. Yox deməkdə çətinlik çəkirlər. Xoşbəxtliklərinin başqalarından asılı olduğunu düşünürlər. Onlara pis münasibət göstərən və bəyənmədikləri insanlara münasibətlərini davam etdirirlər. Özlərinin deyil, başqalarının işləri və problemləri ilə məşğul olurlar. Çünki özləri ilə üzləşməkdən qorxurlar. Digərlər özlərindən daha çox vaxt sərf edirlər, yardım istəməkdə çətinlik çəkirlər, başqalarının hiss və reaksiyalarına görə məsuliyyət hiss edirlər, münasibətlərdə özlərini fəda edirlər, əsl istəklərini müəyyənləşdirmək olmur. Əgər kimsə onların əşyalarından və ya pullarından istifadə etsə, etiraz edə bilmirlər, dostlarının, həmkarlarının istəklərinə tabi olurlar, utancaq olurlar, fikir bildirməkdə çətinlik çəkirlər, tənhalığa dözə bilmirlər, tənqidə qarşı həssas olurlar. Sir saxlaya bilmirlər, özlərini boşluqda hiss edirlər, başqalarına həsəd aparırlar, tez-tez özlərinə də daxil olmaqla qəzəb hissi keçirir və ani ataklar yaşayırlar. Digər insanlara sərhədlərimizi necə göstərə bilərik? Bu punktlara baxaq. İlk olaraq söhbət vasitəsindən bunu göstərə bilərik. İstəklərinizi qarşı tərəfə açıqca bildirmək, özünüz haqqında, istəkləriniz, üstünlükləriniz, münasibətləriniz haqqında danışın. Yəni, öncədən hər hansısa bir münasibətə başlayarkən sərhədlərinizi bildirin ki, mən nələrə tolerant yanaşa bilərəm, nələrə tolerant yanaşa bilmərəm, mənim istəklərim nələrdir.
Və mənim sənin şəxsi sərhədlərinə göstərdiyim hörmət nədən ibarətdir? Bunu da deməliyəm ki, qarşı tərəfdə özünü uzaqlaşdırılmış və yaxud da mənim özümü ondan üstün tutduğumu düşünməsin. İkinci, özünüzlə bağlı həqiqətləri deməklə yalan sərhədlərinizi yalnız istiqamətə yönəldir. Məsələn, özünüzlə bağlı hər hansı məlumatı gizlətsəniz və ya əvəzində başqa bir şey desəniz, qarşı tərəf nəyi sevib sevmədiyinizi qətiyyən bilir. Belə olduğu təqdirdə isə münasibət gərgin şəkildə davam edəcək. Məsələn, partnyor münasibətlərindən götürsək, tutalım ki, xanımın əslində romantik bir axşam yeməyinə xoşu gəlmir. Amma bəy elə düşünür ki, bütün qadınlar romantik axşam yeməyini sevər və onun üçün hər dəfə romantik bir stol hazırlayır, bir restorana aparır, ətrafı güllər tökdürür, nə bilim, musiqi filan. Amma qadın bunu sevmir və əvvəldən demir. Demədiyinə görə də hər dəfə bu təkrarlandıqca o aqressiya keçirdir, şəxsi sərhədlərinin pozulduğunu düşünür. Amma kişi bunu hardan bilə bilər? Çünki bu barədə ona heç bir məlumat verilməyib daxı və şablonlara inandığına görə düşünür ki, yəqin xanımın da istəyi bundan ibarət ola bilər. Bir müddət onlar artıq istəklərini bir-birinə dilə gətirdikdə məlum olur ki, heç kişinin də bunu eləməkdən xoşu gəlmir. Sadəcə olaraq özünü qadına bəyəndirmək üçün belə bir üsul aralatır. Konfliktlərdə də eyni bir şeyi müşahidə edirik. Məsələn, insanlar bir-birləri ilə dalaşırlar. Çox hallarda ailədaxili konfliktləri nə gətirib çıxardır? Cinsi hansı bir səbəb olur? Cinsi zəifliyi olur? Və yaxud da ki, partnyorlardan birinin digərinin tələbatlarını doğru formada ödəyə bilməməsi olur. Və bunu ifadə eləməkdə utanırlar. Utandıqlarına görə əsəbi başqa bir şeydən çıxardır. Məsələn, evi bugün yaxşı təmizləməmişsən, uşaqlarla yaxşı məşğul olmursan, paltarımı yaxşı təmizləmədin, məni işdən gəlib niyə götürmədin, mənasız şeylərin üzərində dava salırlar. Amma oturub bir-birləri ilə danışsalar, mənfi və müsbətlərini bildirsələr, mənim səndən tələblərim nələrdir, səndən gözləntilərim nələrdir, əslində məni narahat edən məqamlar nələrdir. Bu barədə ətraflı danışsalar, konflikt belə ordaca da həll olacaq heç bir uzanmadan. Məsələn, bunu harda görürük? Gestaltın bir skaner stul texnikası var. Pasiyenti üzdə oturursunuz bir stulda və qarşısında boş stul qoyuruq. Deyirik ki, təsəvvür elə ki, konflikt yaşadığın insan, məsələn, həyat yoldaşının qabağında oturubdur. Qadın ona deyir, keçir həyat yoldaşının yerindən özünə də deyir və bu proses tamamlananda deyir ki, mən rahatladım, artıq problem həll oldu. Hansı ki, real olaraq həyat yoldaşına bunu danışmayıbdı, virtual olaraq bunu danışıbdı. Deməli ki, real olaraq hər dəfə çətinlik yaşayanda bunu danışsa, o problem elə ordaca da həll olacaq. Və yaxud da işdə haqsızlıq yaşayır, heç vaxt səsini çıxartmır, axırda bir nöqtədə kiçik bir şeyin üstündə partlayış yaşayır və insanlar düşünür, yəni haqlıykən haqsız duruma düşür. Fikirləşirlər ki, burada əsəbləşdi, nə var idi ki, o buna əsəbləşdi. Əslində o situasiyaya əsəbləşmədi, ona qədər yığılan şeylər var idi. Sadəcə olaraq deməkdən çəkindiyinə görə, narahatlıq yaşadığına görə onu demirdi və bu da onda bu formada böyük bir partlayışın yaranmağına səbəb olur. Üçüncü bir məqam hərəkətlərinizdə və sözlərinizdə tutarlı olmaqla bağlıdır ki, dedi və etdi. Məsələn, qarşı tərəfə deyirsiniz, mənim üçün kobudluq heç bir halda qəbul edilməz davranışdır, partnyorunuz sizə qarşı kobudluq edir və siz münasibəti bitirirsiniz. Amma müşahidə elədiyimiz hal nədən ibarətdir? Bitirmir. Eb yoxdur. Bu dəfə də keçin birinci və axırıncı dəfə olsun. Və bir dəfə keçdirsə, o birinci, axırıncı dəfə dəfələrlə təkrarlanacaq. Xəyanət də eyni bir şeydir. Bir dəfə keçdirsə, növbəti dəfə təkrarlanmaq üçün şərait yaradılır. Yalan da eyni bir şeydir. Bir dəfə insanın yalanı bağışlandısa, yəni biz hansı sözə sığınırıq? Deyirik ki, insan bağışlayandır. Eb yoxdur, bir dəfə ilə heç nə olmaz. Amma elə o bir dəfə ona əsas verir, davamını gətirir. O bir dəfə olmasaydı, onun arxası da olmayacaq. Amma biz şərait yaratdıq ki, ikinci, üçüncü dəfədə qarşı tərəf səhv eləsin. Və o halda qarşı tərəfi günahlandırmamalıyıq ki, niyə bunu mənim üçün eləyirsən? Axı, mən istədim, mən şəxsi sərhədimi pozmağa ona icazə verdim, o haqqı verdim. Dördüncü bir məqam emosional məsafəni müəyyənləşdirməkdir ki, kimsə sizin sərhədlərinizi pozursa, onlara yaxın ünsiyyətdən uzaqlaşırsınız və işlərinə qarışmırsınız. Amma biz bunu eləməkdə də çətinlik çəkirik ki, yox axı, yazıqdır, tək qalar, iş yoldaşındır, insan üz-üzə gəlir, eybi yoxdur, qohumdur, qohum qohuma lazımdır, nə bilim, dostdur. Bu formada təskinlik tapmağa çalışırıq.
Beşinci məqam münasibətə sınaq müddəti ilə başlamaqdır ki, nə qədər, nə vaxt və kimlərlə ünsiyyət quracağınıza yalnız siz qərar verə bilərsiniz. Qarşı tərəf sizə müəyyən eləyə bilməz ki, bizim münasibətimiz mən istəyənə qədər davam edəcək. Hətta bir söz var, ya mənimsən, ya qara torpağın. Yəni, bunu heç kim müəyyənləşdirə bilməz. Bunu yalnız siz müəyyənləşdirə bilərsiniz ki, bu münasibəti nə vaxta qədər davam etdirmək istəyirsiniz və nə vaxt dayandırmaq istəyirsiniz. Bu istək yalnız sizin əlinizdə olan bir şeydir. Və sonunda, yəni mövzunun sonunda çox maraqlı bir geştaş texnika var. Bu geştaş texnikanı sizlə paylaşmaq istəyərdim ki, mən mənəm, sən sənsən, mən bu dünyaya sənin ümidlərini doğrultmaq üçün gəlməmişəm. Sən də mənimkini qarşılamağa gəlməmişsən. Mən öz işimi edirəm, sən də öz işini edirsən. Görüşmüşüksə, deməli bu bizim üçün bir şansdır. Əgər bununla razı deyilsənsə, onda sənə heç bir köməklik göstərə bilmərəm. Və nə yaxşı olardı ki, biz həyatımızda həmin bu geştaş texnikanı tətbiq edək. Çünki bunu tətbiq elədiyimiz təqdirdə mən artıq qarşı tərəfə, mənim sərhəddimə hansı formada daxil ola bilərsəm, mən sənin sərhəddimə hansı formada daxil ola bilərəm, bunu öncədən göstərmiş oluram. Həm özümü dəyərləndirirəm, həm də qarşı tərəfin mənim üçün düşüncələrinin, hisslərinin, davranışlarının, həyatının nə qədər önəmli olduğunu göstərirəm. Yəni, bu patoloji egoizm deyil, sadəcə olaraq hər ikimizi dəyərləndirməyim və mənim insan olaraq özümü nə qədər yetkinləşdirdiyimi göstərdiyim bir məqamdır. Nəmin xanım, bir sözlə mükəmməl. Çox sağ olun. Başa düşülür tərzdə və çox lazımlı məlumatlar oldu. Həqiqətən mükəmməl təlim. Təşəkkür edirik sizə. Bu qədər zamanınızı, dəyərli məlumatları bizə ayırdınız. Çox sağ olun. Çox sağ olun. Vaxtınız var mı bir neçə sualı cavablandırmaq üçün? Aha, əlbəttə, buyurun. Deməli, bir-birimə səsləri açacağım. Pərvin Rızayeva, səsinizi açıram. Buyurun, özünüzlə mikrofonu açın, sualı səsləndirin. Salam, axşamınız xeyir olsun. Hər kəsi salamlayıram. Dəyərli məlumatlara görə çox sağ olun, Ərmin xanım. Həqiqətən də çox gözəl bir webinar oldu. Öyrəndiklərimiz çox-çox oldu. Mənim belə bir sualım olacaq. Deməli, məndə belə bir şey, bir xasiyyət var. Bilmirəm, bu nədən dolayıdır. Misal, üzr istəyirəm, mən ailə quranda, ümumiyyətlə, ailə qurmamışdan da əvvəl, məndə belə bir düşüncə var idi ki, iki şəxs tanış olarkən, yəni, özü kimi, öz xasiyyətini ortaya qoyub tanış olsun. Yəni, özünü başqa, qarşı tərəf bəyənsin deyə bir simada, başqa bir xasiyyətdə insan bürünməməlidir ki, evlilikdən sonra da problemlər ortaya çıxmasın. Yəni, mən sırf münasibəti bu üzrə qurdum və şükür Allaha ki, indi də uğurludur. Bir, buna görə bu özgüvəndən irəli gəlir, yoxsa sırf özünü qurban psixologiyasından kiməsə qurban verim, sonra düzələr, özümü belə göstərim. Yəni, məndə necə sualımı verim ki, tam aydın anlata bilim. Yəni, qurban psixologiyasına düşməmək üçün mən bu hərəkəti edirəm? Yoxsa sırf özgüvəndəndir ki, onsuz da ki, yəni, mən bəyənəcək, yəni, məndə bu xasiyyətdir. Yəni, sualımı yəqin ki, anlata bildim. Anladım. Bu, əslində, sizin psixoloji sərhədlərinizi bilməyinizlə bağlı olan məqamdır ki, yəni, mənim gizlədəcək elə bir şeyim yoxdur. Eyni zamanda özgüvən də var. Yəni, psixoloji sərhəd varsa, onsuz da özgüvən var. Bu, özgüvənizlə bağlı olan bir şeydir. Psixoloji sərhədinizlə bağlı olan bir şeydir ki, mən bilirəm ki, məni qəbul edən onsuz da bu formada eləyir. İstəsə eləyər, münasibətə başlayarıq. Eləməzsə zətən o münasibətimizdə artıq problemin yaşandığını göstərir və ilk öncədən bunu eləməyiniz artıq sizin həm münasibətinizə nə qədər hörmət elədiyinizi göstərir, həm özünüzə, həm də qarşı tərəfə nə qədər hörmət elədiyinizi göstərir və ona görə də bu günləri uğurlu bir münasibət davam etdirirsiniz. Çünki artıq istəyinizi öncədən bildirmişsiniz. Amma olunan səfadətən nə olur? İstəklərimizi gizlədək, birdən xoşuna gəlməz, birdən o məndən nə isə gizlədər və yaxud da dediyimi nə vaxtsa mənə qarşı istifadə eləyər və bu qorxularda sonradan elə bu qorxularla üzləşməyimizə səbəb olur. Nə yaxşı ki, sizin bu qorxularınız olmayıbdır, nə yaxşı ki, psixoloji sərhədləriniz çox yaxşı formalaşıbdır, özünüzü aktuallaşdıra bilmişsiniz ki, özünüzü dərkiniz yüksək olub və öz dəyəriniz çox yaxşı olub ki, münasibətə də uğurlu formada başlaya bilmişsiniz.
Çox sağ olun Nərmin xanım. Və əslində mənim əhatəmdən irəli gəlirdi. Əhatəmdə çox uğursuz bir ailələr görürdüm. Və bunu həmişə mən nəzər edib, analiz edən bir beyin düşüncə olub məndə. Demişəm ya, bunun səbəbi bundandır da. İnsanlar özü kimi olsa, yəni problemlər də yaranmaz. Yəni bunun da səbəbi indi məsələn mən yoldaşımla bir-birimizin telefonuna, parol falan deyəm. Əvvəldən olmayıb, indi də yoxdur. Sırf bu, yəni inancımızda bir-birimizə sərhəd qoymaq. Yəni bundan irəli gələ bilər bu. Yəni başlanğıc yaxşı olduğu üçün. Bu güvənlə bağlıdır və bir-birinizin sərhəddinizə nə qədər hörmət eləməyinizlə bağlıdır. Çünki istənilən münasibətdə şəxsi bir zona olmalıdır ki, o şəxsi zonaya müdaxilə əslində qəbul edilməz bir haldır. Və şəxsi zonaya müdaxilə varsa, artıq deməli tərəflərin bir-birinə qarşı hörməti yoxdur. Aha, çox sağ olun Nərmin xanım. Allah razı olsun. Çox sağ olun. Davam edək. Pərvanə Kərimova, buyurun. Açın səsinizi, sualınızı səsləndirin. Axşamınız xeyir olsun. Təşəkkür edirəm hər birinizə. Əslində mənim sualım yoxdur. Nərmin xanıma təşəkkür eləmək istəyirəm. İnan, o qədər gözəl seminar oldu. Bugünə qədər bütün spikerlərə qulaq asmışam. Onlar da çox gözəl çıxış eləyiblər. Amma Nərmin xanım kimi çox aydın, loru dildə danışan, maraqlı seminar keçən məncə hələ olmamışdı. Sadəcə olaraq sizə təşəkkür edirəm Nərmin xanım. Çox sağ olun. Çox sağ olun. Mən təşəkkür edirəm. Buyurun. Sağ olun. Tamam. Nəzrin xanım, buyurun. Axşamınız xeyir olsun Nərmin xanım. Mən də sizə təşəkkür etmək istəyirəm. O qədər gözəl mövzuya toxundunuz ki. Mən sizə belə bir şey demək istəyirəm ki, mən özüm sizin həmin o dediyiniz kimi sərhədini qoruya bilməmək problemini yaşayıram. Anama bağlılığıma görə, yəni anama bağlılığım var. Həm də bir tərəfdən özüm ona desəm də ki, qoyma nə eləyim, səhv eləsəm də mən öz fikrimə gedim. İstərsəmiz qayıdıb sual vermək, ondan fikir almaq ehtiyacını hiss edirəm. Bunu necə aşa bilərəm? Bu ehtiyacı ona görə hiss edirsiniz ki, uşaqlıq dövründən bəri qərarları sizin əvəzinizə ana verirdi. Və həmişə ondan o gözlənti, onun o təsdiqinə, onayına ehtiyacımız olub. Çünki ananın sizə bizə ötürülən verbal mesajlar var, yəni söz vasitəsindən ötürülən mesajlar var, bir də qeyri-verbal mesajlar var. Çünki ananın sizə ötürdüyü qeyri-verbal mesaj ondan ibarət olub ki, sən mənsiz qərar verə bilməzsən, sən mənsiz mənim təsdiqim olmadan hər hansısa bir şeyi addım ata bilməzsən və əgər eləyərsənsə yanlışın olar. Ana səni çox istəyir, ana sənin yaxşılığını düşünür, dünyada səni ən çox düşünən insan yeganə varlıq sənin anandır. Bu düşüncə artıq yerləşmiş düşüncəyə, o beyninizin əsas düşüncəsinə çevrildiyinə görə də siz artıq onsuz qərar verməkdə çətinlik çəkirsiniz. Əslində çox qəşəng formada da qərar verə bilərsiniz. Düzdür, səhv eləyə bilərsiniz, amma hər birimiz səhv eləyə bilərik və bu səhv eləmək haqqımız da var. Özümüzə ən azından bu haqqı verməliyik. Yəni, o qorxu olmamalıdır ki, birdən mən səhv eləyərəm, birdən istədiyim olmaz. Biz səhvlərimiz üzərində təcrübələr qazanırıq, həyat qururuq. Səhvsiz ümumiyyətlə heç birimiz yoxuq. Məsələn, kimisinə bilmədən pisliyə eləyə bilərik, kimisinin bilmədən bir şeyinə mənfi təsir göstərmiş ola bilərik və yaxud da elə özümüz üçün də nə qədər mənfilər eləyirik. Amma özümüzə necəsə olur pis şeylər eləyəndə, məsələn, kiminsə zonamıza daxil olmağına görə heç kimi günahlandırmırıq və özümüzü də günahlandırmırıq ki, sən necə oldu ki, bu insanın şəxsi zonama daxil olmağına icazə verdin. Amma başqalarının etimadını doğrultmaq üçün davamlı çalışırıq. Siz ilk öncə özünüzü də analiz edin ki, ananın etimadını doğrultma istəyi hardan gəlir? Niyə bu qədər onun ispatlamaq üçün çox çalışıram. Həm anama, həm də atama. Yəni ki, güvənsinlər bir məni buraxsınlar deyə. Elə bir ki, belə bir düşüncə var. Amma özüm-özümə də sonra şeyirəm ki, niyə bu qədər inatsız edirsiniz? Halbuki o xeyrimə dediyini bilirəm. Amma xeyrimə olsa belə ya üslubumu, ya belə başqa cür deməyim, niyəsə, yox, mən bu birisini eləyəcəm deyib dediyimi yeritməyə çalışıram. Amma bu da psixosomatik olaraq boynumda ağrılar verir. İnaçlı axı boynu çox ağrıdır. Boynum ağrıdır ki, bax, sənə lazımdı bu qədər inaçlıq eləyirsən, sonra da boynun ağrıyır. Və məndə meditasiyada da sizin bayaqlarınızda dediyiniz kimi oldu. Son sualımda.
Mən heç cürə meditasiya eləyə bilmirəm özəllə. Yəni bunu əslində qalsa istəyirəm, dilimdə belə deyirəm və hətta bilirəm ki, insan beynində necə dəyişiklik yaradır sadəcə 3 gün belə eləyəndə. Oxuyub araşdırıram. Amma seminarda belə psixoloq deyəndə ki, gözlərinizi yumun bu mahnı vasitəsilə, mən göz qapaqlarım tez-tez yumulur, belə hərəkət edir və heç cürə o şeyi görə bilmirəm. Məsələn, deyir ki, filan yeri görürsən, meşədəsən artıq, mən avtomatik olaraq dururam ki, meşə nə idi, meşə necə olur deyib gözüm açmaq şeyinə çatıram ki, heç elə bir sanki mən meşə görməmişəm kimi ya da o dediyi kimi bir şeylə tanış olmamışam kimi. Mən sadəcə boşluq olur, oyanmağa çalışıram eləcə. Bunu necə aşa bilərəm? Yəni, heç cür alınmır, amma çox da eləmək istəyirəm. Çünki xeyri olduğunu bilirəm. Bu bilirsiniz nədən qaynaqlanır? İki faktordan qaynaqlanır. Birinci faktor ondan ibarətdir ki, bayaq qeyd elədiniz ki, davamlı anaya, valideynlərinizi, özünüzü təsdiq eləməyə çalışırsınız. Yəni, onlar bir şey deyəndə də hətta özünüzü təsdiq edib, mən bunu bacararam düşüncəsini yerinə yetirmək. Eyni bir şəkildə meditasiyada da sizə belə deyim də, o düşüncə yönləndirilir ki, gözlərinizi yumun və filan bir şey, məsələn, meşəni düşünün, nə oldu? Ananın sizə ötürdüyü informasiya ki, bunu belə eləsən belə olar. Eyni bir assosiasiyanı yaratdınız, gözlərinizi yumun və bunu düşünün. Yəni, anam da mənə deyirdi bunu belə elə, meditasiyada da mənə bunu deyirlər. Mən nəyə öyrəşmişəm? Mənə bunu elə deyəndə özümü təsdiq üçün onun başqa bir formasını eləməyə öyrəşmişəm. Meditasiyada da eyni bir şey eləyirəm ki, şuuraltı olaraq düşünürəm ki, tanımadığım insan necə mənə bunu deyə bilər və özüm-özümü inkar eləməyə başlayıram. Bu bir faktor. Halbuki inandığım psixoloq bunu deyir. Yəni, o insana qarşı çox inancım var. Yanda çox rahat bir şəkildə danışıram. Amma yəni, nə qədər inansam belə, yenə də bunun tam tərsi olursa, yəni gözüm qabağı nə qədər gətirmək çalışıramsa, alınmır. Çünki əsaslarınız onunla eyniləşdirirsiniz, ona görə. İkinci məqam ondan ibarətdir ki, meditasiyaya təzə başlayanda bayaq dediyim kimi diqqəti toplamaqda çətinlik çəkə bilərsiniz. Onu təsəvvür eləməkdə də çətinlik çəkə bilərsiniz. Buna səbəb olan faktor ondan ibarətdir ki, bayaqlarda qeyd elədim, düşüncəviz sizi, daha doğrusu şuuraltınız sizi özünüzlə üzləşdirməyə imkan vermir. Bu onu göstərir ki, sizin psixoloji bariyerləriniz həddindən artıq çox. Psixoloji müdafiə mexanizmləriniz çoxdur ki, yəni birdən nəzrin sən qarşılaşarsan özündən, özünün mənfilərini görərsən və onları qəbul eləmə, dərhal inkar elə, ona görə də onlarla üzləşmə, yəni bu başdan onlarla üzləşmə, özümüzdən uzaqlaşdırmağa çalışırsınız. Bu da meditasiyanın. Bunun üçün mən psixoloquma yedirəm ki, qoy onlarla üzləşim, üzərinə daha da yaxşılarını qoyun, bunu düzəldim. Bu artıq məni yoran bir şeydir. Deməli, artıq dildə demək və o şüuraltı olaraq çox-çox fərqliymiş. Yəni, özüm-özümə əslində qalsa inkar edilmiş. Çox sağ olun. Siz sağ olun, buyurun. Nərmin xanım, son iki sualı səsləndirim. Əlbəttə. Deməli, növbəti sual Aysel xanım, buyurun, səsinizi açıram. Salam. Səsim gəlir. Bəli, bəli. Sağ olun, gözəl seminar üçün təşəkkür edirəm. Mənim sualım özümlə bağlı deyil, əslində çox yaxın bir rəfiqəm var, onunla bağlıdır. Çox, özü də yanımdadır, sadəcə biraz utanır yəni sual verməyə, başlığını mən danışacağım, ardını o gətirər. Deməli, rəfiqəm bir münasibətdə idi bu yaxınlarda, yaxınlara kimi. Amma oğlan ona biraz yəni laqeyd davranırdı, yəni dövlət imtihanına hazırlaşırdı, deyirdi ki, ona mən imtihana hazırlaşıram, vaxtım yoxdur, danışmayaq, görüşməyək, yəni çox çətindir mənim üçün, heç demək olar yazmırdı, danışmırdı, eləmirdi. Amma hərdən bir bəzən elə olurdu ki, görüşürdülər, amma sonuncu dəfə görüşəndə, yəni qıza dedi ki, mən deyəsən bu imtihana qəbul ola bilməyəcəm, ona görə gəlin 2 ay hələ əvvəl əlavə hazırlaşmalıyam, bilmirəm ona qəbul olacam ya yox, ta ki mən qəbul olana kimi hazırlaşacağam. Ona görə, yəni, sən də vaxtını almayım, sağ olaşaq, ayrılın. Və qız özü, məsələn, heç gözləmirdi, yəni, belə bir şey. Ona görə donub bir növ, heç oğlan üzünə də baxa bilməyib, yəni, heç danışa da bilməyib, ürəyində nə qədər sözlər olur. Yəni, çünki heç gözləmədiyi anda belə bir şey deyib, yəni, oğlanına. Və beləcə, heç bir şeyini deyə bilməyib, yəni, oğlan heç üzünə də baxa bilməyib, ta ki, sağ olaşana qədər.
Yəni nə olmasa ondan deyir ki, sualı da odur ki, nəyə görə yəni normalda deyir bir insan günahkar olduğu zaman gözlərini qaçırdar, yəni onun sifətinə baxılmaz, amma yəni burada günahkar olmayan mən idim də. Yəni həmin o oğlan idi, yəni günahkar olanda məndən ayrılmaq qərarı alan, yəni məni özünə bir növ layiq bilməyən, yəni buna görə yəni mən amma heç ona baxmadım, heç danışa bilmədim, heç ürəyimdəki sözlərin heç birisini deyə bilmədim. Sizcə deyir, yəni bu nədən olmuş ola bilər? Yəni münasibət müddətində daha çox sevgisini göstərən xanım mı olubdu? Bəli, bəli, xanım. Dolayısıyla xanım itirmə qorxusunu yaşatmayıbdı qarşı tərəfə. İfrat dərəcədə göstərdikcə oğlan üçün itirilməz bir olubdu. Və o türklərin çox məşhur bir ifadəsi var, kaçan kovalanır. Eyni bir şey, yəni kim qaçarsa o bir onun arxasınca mütləq. Yəni, bu təkamül baxımından da bizdə bu şəkildə formalaşır ki, kim qaçırsa o biri onun arxasınca getməyə çalışır. Çünki əl çatmaz görünür. Bizim münasibətlərdə elədiyimiz ən böyük səhv nədən ibarət olur? Biz biri ilə münasibətə başladığımız anda hər şeyimizi açıb qoyuruq önünə ki, falan yeməyi xoşdurum, falan rəngi xoşdurum, falan yerə getməyi sevirəm, bu musiqini sevirəm, sənlə bunu eləmək istəyərdim. Nə oldu? Mən bütün sandığı açdım, tökdüm. Amma münasibət necə olmalıdır? O məni kəşf eləməlidir münasibət müddətində. Və məsələn, min bir gecə nağıllarının niyə marağı var idi? Şəhrizad həmişə neynirdi? Nağılı yarım saxlayırdı ki, şəhzadə onu öldürməsin. Niyə geçtaltını açıq saxlayırdı? Nağıl yarım qalırdı, gələn dəfə başqa bir nağıl danışırdı. Yenə yarım qalırdı. Dolayısıyla şəhzadə üçün Şəhrizad maraq yaratmağa çalışırdı. Eyni bir şəkildə də biz bütün münasibətlərdə özümüzü maraqlı tərəf kimi saxlamağa çalışmalıyıq. Hər dəfə bir-birimizdə nəyisə kəşf eləməliyik. Məsələn, mən tapmalıyam ki, bu yeməyə bu cür reaksiya verdi. Bu bura gedəndə bu insanın yanında bu cür reaksiya verdi. Amma bugün də səndə yeni nəyisə tapdım. Amma deməli bu musiqini sevilmişsən. O həmişə bax o canlılığı saxlamalıyıq. Münasibətin canlılığını qorumalıyıq. Amma münasibət artıq monotonlaşdısa, yəni mənim artıq partnyorumda tapa biləcəyim hər hansısa bir maraqlı bir şey yoxdursa, niyə mən münasibəti davam etdirim? Gedib başqasıyla münasibət qururam. Dayandırıram o insanla olan münasibətimi. Xəyanət də bu anda başlayır. Münasibətin qırılmağı da bu anda başlayır. Yəni bu nəyisə gizlətmək deyil. Sadəcə olaraq hər gün məni kəşf eləmə üçün bir şərait yaradıram. Geçtaltını açıq qoyuram. Bəs yəni həmin an qız niyə bəs onun ayrıldığından çox utanıb, yəni heç baxmayıb, gözlərinə baxa bilməyib, yəni və heç söz deyə bilməyib. Yəni deyir, yəni ən son görüş idi, amma mən heç nə deyə bilmədim, yəni heç gözlərinə də baxa bilmədim. Yəni dumundum da bir növ. Yəni sizə deyir səbəb nə olmuş olar? Çünki özünü dəyərsiz hiss elədi. İlk dəfə özünü qarşı cinsin yanında dəyərsiz, özgüvənsiz və bəlkə də alçalmış hiss elədi ona görə. Hə, çox sağ olun, sağ olun. Cavabınız üçün çox təşəkkür edirəm, çox sağ olun. Nəmin xanım, bir sual da səsləndirin. Tamam, bir gəl. Kəmalə xanım, buyurun, səsinizi açıram. Kəmalə Cəfərli. Alo, axşamınız xeyir xanım, Nərmin xanım. Axşamınız. Gözəl təlim üçün təşəkkürlər edirik. Bayaqdan pozitiv fikirlərinizə qulaq asırıq. Çox gözəldir. Təşəkkür edirik. Mənim bir sualım var. Xanım, neçə ildir ailəliyə yoldaşım biraz belə qumarda olur çöldə də. Yəni çölə meyilli bir insandır. Nə edəsən belə onu evə cəlb eləyə bilmirəm. Özü belə pis insan deyil, amma bilirəm ki, iradəsi zəifdir. Deyir, getməyəcəm, oynamayacağım, amma yenə də belə evə yığışmır da, yəni. Çox hallarda aha, psixoaktiv maddələrdən asıllıqdır, qumar asıllığıdır, dopaz asıllığıdır. Ümumiyyətlə, asıllığın bütün növlərində çox hallarda kökdə yatan əsas problem özünü təsdiq problemindən qaynaqlanır. Yəni, qarşı tərəf valideynləri baxımından, yəni keçmişdə yaşadığı ailədə özünü təsdiqdə problem yaşayan insan olur. Və müəyyən müddət keçəndən sonra, aha, mən özümü təsdiq eləyəcəm. Qumarı niyə gedir qumardan mübarizə apara bilmir? O motivasiya var ondakı, onun bir motivi var ki, nə vaxtsa pul qazanacam və mən sizə sübut eləyəcəm ki, mənim oynadığım qumar elə belə bir şey deyildi. Mən problem, xəstə bir insan deyildim. Mən pul qazandım və hamımızın həyatını qurtardım. Əlbəttə burada kömək eləmək üçün ona mütləq psixoloji yardım almalıdır. Öz dəyər problemi üzərində işlənilməlidir. Özünü təsdiq, ailəsində yaşadığı o problemlərin üzərində korreksiya işləri aparmaq lazımdır.
lazımdır. Və əgər həmin insan bu qumarı həqiqətən atmaq istəyirsə, sadəcə olaraq iradə zəifliyi baxımından bunu ata bilmirsə, onun üzərində kodeks yaşatmaq olar. Yox, özü heç bir şəkildə istəmirsə və davam eləmək istəyirsə, orada eləyə biləcəyimiz heç bir şey yoxdur. Yer içi belə meyli ancaq çöldədir də, çöldə dostlarla vaxt keçirmək, belə oturmaq, çay içmək, nə bilim, domino falan belə şeylər oynamaq, qumarda belə özü də zərər çəkmişdi o şeydən, bir müddət aralandı demirəm. Yəni amma yenidən hiss olunur ki, başlayıb belə. Bu bilirsin nə ilə bağlıdır. Çünki o dostlarının yanında ona görə çox olur və evdən kənarda çox olur ki, orada özünü dəyərli hiss eləyir. Evdə o dəyəri bəlkə görə bilmir ailəsi tərəfindən. Bəlkə özgüvəninin qaldırılmasını istəyir. Məsələn, evə gəldiyində bugün necə yaxşı görünürsən, bugün çox bilirəm, çox yorulursan, sənin üçün də çətindir, başa düşürəm səni, mən səni çox istəyirəm, mən səni dəstəkləyirəm, mən həmişə sənin yanındayam. Bəlkə bunları eşitmək istəyir. Yəni, belə şeylər, yəni ailədə çox olur, belə necə deyir, ona özgüvən də verir, yeri gəlində söhbət eləyirik, çoxlu bir yerdə oturub belə danışırıq, deyir ki, yox, qutardım, belədir, falandır, mən ailəm dəyərlidir. Amma yenə də özündən asılı olmayaraq, nədir bilmirəm, evə bir ayağı çöldədir elə bil ki, fikri qalır, yemək də yer, hətta gəlir evdə, yəni o çox belə evə gələndə yaxşı qarşılanır, ailə tərəfdən yaxşı qarşılanır, yəni deyim ki, soyuq. Amma bütün söz-söhbətlər belə şeylər üstündə düşür də, evə gec gəlmələr, belə çöldə oturmalar, bunun üstündə olur söz-söhbət ən çox. Ona görə də, nə bilim, qaçır. Yaxşı olar ki, yenə də özü ilə danışıb problemi araşdırmaq. Çünki ola bilər ki, onunla rahat eləyən elə bir məqam var ki, məsələn, siz onu kənardan görə bilməzsiniz. Bu, onun daxilində yaşadığı bir şey ola bilər. Az da məsuliyyət... Məsuliyyət azdır, onda nəyəsə məsuliyyətli yanaşmaq, diqqətsizliyə azdır. Belə şeylər, yəni onu da gətirib çıxardır. Təbii ki, bu dəyərlə bağlı olan bir şeydir, özünə verdiyi dəyərlə olan bir şeydir, sərhədlərini müəyyənləşdirməməklə bağlı olan bir şeydir, öz güvənliyi təsdiqlə bağlı. Necə kömək edə bilərəm ona yolda, necə kömək edə bilərəm ona? Əslində çox yaxşı olar ki, bununla bağlı mütəxəssisə müraciət eləyəsiniz. Çünki əməl başladı, korreksiya işi aparılmalıdır, həm asıllıqla bağlı, həm ailə problemi ilə bağlı, yəni valideynləri olan ailəsi ilə bağlı. Uşaqlıq dövrü araşdırılmalıdır. O şəkildə yalnız korreksiya oluna bilər. Bəli, uşaqlıq ailələrində olub belə bir şey, yəni valideyn olub belə eləyib, o da həmin şey eləyib. Əslində, şüuraltı olaraq həmin valideynlər intiqam alır. Bəli, ola bilər. Çox sağ olun, xanım. Biz sağ olun, buyurun. Fikirlərinizə görə təşəkkür edirəm, sağ olun. Buyurun. Nərmin xanım. Məliqə xanım. Sizə dərin-dərin təşəkkürümüzü bildiririk, çox minnətdarıq. Burada yazılan geri dönüşlərdə oxudum. Üzr istəyirəm. Həqiqətən də çox maraqlı keçdiyini, faydalandıqlarını bildirdilər izləyicilərimiz. Minnətdarıq sizə. Çox faydalı oldu. Çox sağ olun ki, dinlədiniz. Faydalı olduysa nə xoş mənə, yəni az da olsa bir xeyri dəydisə nə xoş mənə. Çox sağ olun ki, vaxtınızı ayırdınız, dinlədiniz. Təşəkkür edirəm. Xatırladım ki, bugünkü qonağımız Psixologiya Elmi Tədqiqat İnstitutunda Psixoloji Xidmət və Rehabilitasiya Mərkəzinin direktoru, eyni zamanda Könüllü Fəaliyyət Qrupunun rəhbəri, psixoloq Nərmin Quliyeva idi. Çox sağ olun, təşəkkür edirik. Hələli iştirakçılara da sağollaşıram. Sabah görüşərik. Gecəniz xeyir. Xeyirə qarşı, sağ olun.